Burası birinci seksiyon mu değil galiba, değil mi hocam? Mikrofonunuz kapalı. Bu ikinci seksiyon, ikinci seksiyon. İkinci, evet. İki, İkinci evet, iki. yazmışlar beni. Birinci oturumdayım ben. Şimdi nasıl Onda geçecek lütfen durum? müracaat edin, onlar sizi korusunlar birinci seksiyon. Tamamdır. Teşekkür ederim. Minare Hanım, yeri gelmişken mevzuyanız çok mezmunlu, çok güzel idi. Benim çok hoşum geldi. Teşekkür ederim öz tarafımdan. Çok teşekkür ederim hocam. Çok sağ olun. Aslında evet daha geniş almak isterdim ama maalesef Anladım. Vakt zaman imkan çok vermiyor. kısa. Ben Evet. çünkü asgari ücretlerinden maraklanmışım. Evvellerde bazı para Evet. yazılarım da olup ona göre bu mevzunu çok seviyorum. Çok Uğurlar arzu teşekkür ederim size. ederim hocam. Çok sağ olun. Ben de Ağustos'tayım. Öyle bildim ben, duydum. Evet, anladım Cener'de. Ha, duydum. Evet. Adını çektiğiniz Asif Hazal'ın dostumuzdu. O da bu mevzuda çok yazır. Evet. Asif Hoca'yı da çok iyi tanırım. Ben Evet. bu arada bir de dergi çıkarıyorum. Uluslararası ASK Araştırmaları Dergisi. Aha, Hocam bulunmak. çevrenizde varsa ASK üzerinde bir şeyler yazan göndersinler bize yazılarına. İnş. Akemli bir dergidir o. Ah. Akademik bir dergi. İndekslere giren bir dergidir. Nereye göndermek lazımdı? Hocam Ahar'da yazarlarsa internette Ahar'da ben şuraya bir yazayım sohbet kısmına. Lütfen bana bak Niyaz Aslan'a gönderin WhatsApp'ta mümkünse. Ben diyerim. Numaranız bende yok. Yazarsanız hocam ben kaydedeyim. Bir saniye kalem alayım. Söylerseniz kaydedeyim size. Zahmet değilse. Estağfurullah hocam. Bir söyleyin numarayı. Demek bir plus üste gel. Üste gel 994 94 55 55 632 32 48 48. Tamam hocam. Ben buradan size WhatsApp'tan gönderirim linkini. Lütfen. Kahiş Tamam. ederim. Zahmet olmasa. Tamam. Niyaz Çok Aslan. Teşekkür teşekkür ederim. ederim. Teşekkür Çok ederim. sağ olun. Uğurlar arzu ederim size. Çok sağ olun. Sağ olun size de. Asif hocama da çok çok selam söyleyin. Aleykümselam. Çok sağ olun. Minnettarım. Teşekkür ederim. Çok Çok sağ sağ olun. olun.
Niyaz müəllim. Niyaz müəllim. Salam hanım Nail, hoş gördük. Salam, salam. Hoş gördük, hoş gördük. Ne var ne yok vəziyyət. Şükür, yaxşılıq. Siz necəsiniz? Salamatçılıq, teşekkürler. Bir yoxladım ki görüm qoşulu. Yaxşı eləmsən. Ses Kimdə? gören eşdir mi? Afak karım da burada. Afak karım eşdirsən mi? Böyle ses uygun gelir mi? Bəli, bəli. Bəli, Knyaz müəllim, salamlayıram. Hoş gördük, hoş gördük. Birinizi Lap yaxşı. hoş gördük. Uğurlar, uğurlar. Teşekkürler. Şimdi birazdan başlayacak. Bir 7 dakikamız var hele. Koy yığışsınlar. Sevinç Hanım da buradadır. Sevinç Hanım hoş gördük. Salam Knyaz müəllim. Salam, hər birinizi salamlayıram. Hoş gördük. Uğurlar arzuyla. Salamlar. Teşekkür ederim. Her birinize. Salamlar.
Kinez müəllim. Elçin müəllim, xoş gördük bir daha. Kinaz müəllim, Salamlaşa bilək. Necə siz, nə var, nə yox? sağ olun, Allah Yaxşıdır. sana sağ olasın, yaxşıyıq biz de. Var olun. Kinaz müəllim, biz iki ilə üçü birləşdirdik. Allah Burada bilir. çünki hərəsində baxdıq, üç nəfər qadın var, insan var daha doğrusu, belə deyək. Ona Aha. görə birləşdirdik, burada moderator sizsiniz. Daha bundan sonraki iş sizə əmanət. Başda narahat olmayın. Başınız var olsun, Allah razı Burada olsun. adları görünəcək de kimler varsa da onlar Ekranı şu olsun. an ekranı ben paylaşmışım. Ekranı görebilirsin bütün ekranını. Kim var, kim yok. Galeriyada. Bəli, yukarıda var, bəli, Yani bu var. şekilde yani buradan da bakabilirsin. Bir söz vereceksiniz burada kimler varsa. Bildim, bəli. Çünkü yani bir oku gözde kim yoktur. Sesler gelene kadar o bile gözlemesin diye. Yok, belə daha yaxşıdır, bəli. Özüm başlayaram, sonra burada olanlara söz verərəm. Ola Ha. bilər, sonra qoşulanlar da oldu. Narahat Olur olma. müəllim. Oldu. Size uğurlar. Şimdi Çok sağ olun, katılsınlar. her şey böyle. Ha, Teşekkür Könül ederim. Qurbanova, Ülviye Nağiyeva, Nailə Mehrəliyeva, Sevinç Kazımova. Hazırda buradadırlar. Xahiş Bəli. edirik ekranı alsın ki müəllimimiz görsün kim var kim yox. Bəli. Oldu Afaq Kinaz Məmmədova müəllim. var idi. Afaq Məmmədova da var idi. İndi qoşulacaq. Yəqin ki çıxdı, Tamam, qoşulur. qoşulsa biz bunu yönləndirərik buraya. Bəli. Bayaq qoşulmuşdu, indi görünmədi nəsə də. Ha, Bayaq uğurlar danışdı. size müəllim. Var olun, sağ olun. Görüşürüz. Başlayaq onda biz. Tabii, başlayın siz. Ha, çox sağ olun. Təşəkkür edirəm. Yaxşı, onda vaxtı itirmədən biz başlayaq. Deməli, bizdə İlkin müəllim dedi, iki sessiyanı birləşdiriblər. Deməli, elə ikinci sessiyada ardıcıl başlayaq. Kimlər burada varsa, hər birimizə uğurlar arzulayıram. Mən xahiş edirəm, 8 dəqiqə ərzində çalışaq, mərhələlərimizi yekunlaşdıraq. Elə birinci özümdən başlayayım. Birinci burada proqramda mənim məruzəm verilib. Mən ilk Azərbaycan əlyazma və çap kitablarının tarixi haqqında bir araşdırma aparmışam. Geniş şəkildə jurnalda çap olunacaq. Burada sadəcə qısa şəkildə tezis formasında bəzi məqamları çatdırmaq istəyirəm. Azərbaycanda ümumiyyətlə əlyazma və çap kitabının tarixi hələlik kifayət qədər elmi əsaslarla sistemli qaydada əhatəli şəkildə araşdırılıb öyrənilməyib. 19. əsrin əvvəllərindən başlayaraq Azərbaycanın ayrı-ayrı şəhərlərində yaradılan mətbəələrin fəaliyyəti ilə bağlı obyektiv və prinsipial elmi araşdırmaların aparılması çox vacibdir, çox gərəkli bir məsələdir. Onu deyim ki, 1963-cü ildə Azərbaycan kitabı adlı bir bibliografik gösterici çap olunub, onun birinci cildinə görkəmli kitabşünas alim Profesör Əzmi Rəhmədov çox geniş əhatəli bir müqəddimə yazıb. Əslində o müqəddimə Azərbaycan kitabşünaslığında özünə məxsus yer tutur. Orada Əzmi Rəhmədov Azərbaycan kitabı məfhumunu nələrin əhatə etdiyini
iki cür izah edir. Birincisi, Azərbaycanlı müəlliflərin kitabları Azərbaycan kitabı elan olunur. İkincisi, başqa millətlərdən olan müəlliflərin Azərbaycan dilində nəşr etdiyi kitabları Azərbaycan kitabı hesab edir. İndi belə bir sual ola bilər ki, bəs ilk Azərbaycan əlyazma və çap kitabı anlayışı nə ifadə edir? Fikrimizcə, bu sualın cavabını bir neçə istiqamətdə axtarmaq, araşdırmaq, dəqiqləşdirmək məqsədə uyğundur. Mən özüm onu 5 istiqamətdə bölmüşəm. Sadəcə 5 istiqaməti vaxtımıza qənaət edib demirəm, amma məzmuəmizdə öz əksini tapacaq. Əvvəlcə ilk Azərbaycan əlyazma kitablarının tarixi barədə mənim araşdırmalarım hansı nəticələri verib onları nəzərinizə çatdırmaq istəyirəm. Azərbaycanın tarixi ərazisində ilk əlyazma kitabın orta əsrlərdə yaradıldığı haqqında kaynaklarda məlumat var. Oğuz türklərinin ana dastanı olan Dədə Qorqudun 8-ci əsrdən, hətta 7-ci əsrin axırlarından yazıya almağa başlaması haqqında məlumatlar var. Amma biz bunu dəqiqləşdirə bilməmişik ki, dəqiq nə vaxt bu yazıya alınıb. Bizə bəlli olan yalnız 11-ci əsrdə naməlum bir katib ya Mirzə ya Xəttat tərəfindən yazıya alınmış Dədə Qorqud dastanlarıdır ki, bizə bilirsiniz ki, onun iki nüsxəsi gəlib çatıb. Dahi Azərbaycan sənətkarı Nizami Gəncəvinin İskəndərnamə əsərinin 1233-cü ildə üzü köçürülmüş əlyazma nüsxəsi hələlik ən qədim əlyazmalarımızdan hesab olunur. Onu Xəttat Məhəmməd İbn Xacə Nəsrəddin yazıya alıb. Bu əlyazma kitab indi İranın paytaxtı Tehranda Əsgər Mətavi adlı bir şəxsin kitabxanasında saxlanılır. Yəni o dövlətə verməyib, heç bir muzeyə, kitabxanaya verməyib, öz şəxsi kitabxanasında onu saxlayır. Nizami Gəncəvinin 1239-cu ildə üzü köçürülmüş Sirlər Xəzinəsi əsəri isə hazırda İngiltərədə bir kitabxanada mühafizə olunur. Xəmsənin elmə məlum olan ən qədim əlyazması 1318-1319-cu illərə aiddir. Tehran Universitetinin Mərkəzi Kitabxanasında saxlanılan 179 vərəqlik həmin əlyazmada Monqol mənşəli 17 rəngli miniatür də verilmişdir. Bununla belə Sirlər Xəzinəsi və Xosrov və Şirin əsərləri həmin nüsxəyə nədənsə daxil edilməyib. Xəmsənin Fransa Milli Kitabxanasının fondunda saxlanılan digər əlyazması isə 1362-ci ildə Katib Əhməd İbn Əl-Hüseyni İbn Sina tərəfindən köçürülüb. Görkəmli şərqşünas alim Yevgeni Bertels Paris nüsxəsini nəsxlə yazılmış ən yaxşı əlyazma, əldə edilmiş əlyazmalar arasında ən qüsursuz mətn kimi dəyərləndirmişdir ki, bu da böyük qiymətdir. Bir çox alimlərin qənaətinə görə Xəmsənin 1345-ci ildə köçürülmüş nüsxəsi hələlik ən qədim əlyazma hesab olunur. Bu nüsxə Moskvada Rusiya Dövlət Kitabxanasında saxlanılır. Xəmsənin bu əlyazması 817 səhifədir və buraya şairin 4 poeması daxil edilib. Sirlər Xəzinəsi, Xosrov Şirin, 7 Gözəl, İskəndərnamə. Gördüyümüz kimi burada Leyli Məcnun poeması dastanı yoxdur. Nüsxənin sonunda əlyazmanın tamamlanma tarixi və xəttatın adı göstərilib. Hicri 746-cı il, yəni miladi tarixinə 1345-ci il eləyir və katibin adı Dost Məhəmməd bin Dərviş Məhəmməd Dərəxçi kimi qeyd olunur. Rusiyada Sankt-Peterburq Universiteti kitabxanasında mühafizə olunan Xəmsənin köçürülmə tarixi isə 1375-1376-cı illərə aiddir. Həcmi 239 vərəq olan bu nüsxəyə Sirlər Xəzinəsi bir də 7 gözəl poemaları daxil edilməmişdir. Türkiyənin arxiv və kitabxanalarında Nizami əsərlərinin əlyazmalarının sayı daha çoxdur. Təkcə İstanbuldakı Topxana Sarayı kitabxanasında Xəmsənin 80-ə yaxın əlyazması qorunur. Onlardan ən qədimi 1323-cü
77-1378-ci illərə aid olan əlyazmadır. Bu, ən qədim dövr üçün bizim əlyazma kitablarımızın bəziləri haqqında məlumatdır. İndi, bəs ilk Azərbaycan çap kitabları nə vaxt üzü görüb? Bu suala cavab verməyə çalışaq qısa şəkildə. Bir çox mütəxəssislər üç əsərin ilk Azərbaycan çap kitabı hesab edildiyini bildirirlər. Kitab Dədə Qorqud birincisi, ikinci Nəsrəddin Tusinin Təhriri Öqlidis əsəri, üçüncüsü Avesta. Avesta başqa dildə, yəni Pəhləvi dilində yazılsa da, Azərbaycan ərazisində yaradılmış ilk əlyazma kitab kimi Azərbaycan kitabı hesab olunur. Mütəxəssislər belə izah edir. Kitab Dədə Qorqud ilk ana dilli Azərbaycan əlyazma kitabı hesab olunur. Nəsrəddin Tusinin Təhriri-İqlidis yaxud Öqlidis əsəri isə Azərbaycan müəllifi tərəfindən yaradılmış, amma xaricdə çap olunmuş ilk kitab kitabıdır. Beləliklə, bir çox tədqiqatçılar məşhur alimimiz Nəsrəddin Tusinin 1248-ci ildə ərəb dilində yazdığı Təhriri-Öqlidis, yəni Evklidin şərh əsərinin 1594-cü ildə İtaliyanın Roma şəhərindəki Medici mətbəəsində ərəb dilindəki nəşrini mətbəə üsulu ilə çap olunmuş ilk Azərbaycan kitabı hesab edirlər. Mütəxəssislərin əksəriyyəti bunu belə təsdiqləyir. Yəni tələbələrimiz də çox vaxt bizdən soruşanda biz bu kitabı ilk Azərbaycan kitabı kimi onlara deyirik. Yəni 1594-cü ildə İtaliyada çıxıb Nəsrəddin Tusinin Təhriri Öqlidis kitabı. Bu həm də Azərbaycan müəllifinin xarici ölkədə buraxılmış ilk kitabı kimi mühüm əhəmiyyətə malikdir. Onu da deyim ki, Təhriri Öqlidis kitabı daha sonra 1598-ci ildə Romada ərəb dilində, 1657-ci ildə İngiltərədə, London şəhərində Latın dilində, daha sonra 1801-ci ildə İstanbulda, 1824-cü ildə Mərakeşdə, 1880-ci ildə Tehranda təkrar çap oldu. İkinci kitabımız, çap kitabımızdan söhbət gedir. 1604-cü ildə İspaniyanın Valladolid şəhərində Azərbaycan Səfəvi dövlətinin səfiri Oruç bəy Bayatın Persiyalı Don Juan'ın həyat kitabıdır. Bu kitab İspan dilində nəşr olunub. Üçüncü kitabımız 1722-ci ildə Rus çarı 1. Pyotr'un İran'a yürüyüşü zamanı xüsusi qayıqda təşkil olunmuş üzən Türk gəmisi Rusya qoşunlarına müqavimət göstərilməməsi haqqında Azərbaycan türklərinə müraciətinin mətnindən ibarət manifest adlanır. Yəni bu manifest üzən Türk gəmisində buraxılmışdı və bu da bizim Azərbaycanla bağlı olduğuna görə biz də onu Azərbaycan kitabı kimi təsnifləşdiririk. Dördüncü kitab Avestadır. 1771-ci ildə Fransız dilində Anquetil du Perron çap elətdirib. Beşincisi Qanuni Cədd adlanır. Onun uzun adı var. Mən o vaxt aparılmaq üçün onu demirəm. Maraqlıdır ki, Azərbaycan kitab-bibliografik göstəricisində bayaq adını çəkmişdim. 1963-cü ildə çap olunmuş göstəricidə. Elə bu kitab birinci kitab kimi verilir. Azərbaycan kitabı kimi. İndiyə qədər dediyim kitapların heç biri həmən göstəricidə öz əksini tapmayıb. Bu kitabın nəşr tarixi 1780-ci ildir. Amma artıq mən sizə məlumat verdim ki, 1248-ci ildə yazılmış kitab 1594-də çıxıb və biz onu əsas hesab edirik. Nədənsə, yəqin o zamanlar bu məlumat olmadığına görə Azərbaycan kitabında bu öz əksini tapmayıb və bizim kitabımız 1780-ci ildən başlayıb. Qeyd edim ki, Qanuni Cədid adlanan bu kitab 248 səhifədir və hazırda Mirzə Fətəli Axundzadə adına Azərbaycan Milli Kitabxanasının fondunda bu kitab qorunur. Bilirik ki, Avropada Almaniyanın Mainz şəhərində kitab çapı 15-ci əsrin ortalarında, daha doğrusu, daha dəqiq desək, 1441-1445-ci illərdə meydana gəlib. Yaxın qonşumuz Rusiyada 1563-cü ildə, İranda 1818-ci ildə, Türkiyədə 1729-cu ildə kitab çapına başlandı. İrandan danışarkən bir məsələni xatırlatmaq istəyirəm ki, indiki İran ərazisində mətbəənin əsasını qoyan Mirzə Zeynalabdin Təbrizi əslən Azərbaycan türküdür.
Bu bizim iftiharımızdır. Çox adam bunu bilmir. Rusiyadan Təbriz şəhərinə ilk tipoqrafik çaphananı Azərbaycan hökmdarı Abbas Mirzə Qacarın sifarişi ilə 1817-ci ildə həmən Mirzə Zeynalabdin gətirmişdi. 1817-ci ildə Mirzə Zeynalabdin Elmiyyə Daş Kitabxanası adlı kiçik bir mətbəə yaratmışdı. Yeri gəlmişkən, bəzən kitabşünaslar ya digər alimlər bu mətbəələri qarışdırırlar. Elmiyyə Daş Kitabxanası adlı iki mətbəə olubdu. Onlardan birini, dediyim ki, 1817-ci ildə Mirzə Zeynalabdin təşkil edib və burada onun çap elədiyi ilk kitab 1818-ci ilə aiddir. Mirzə İsa Qaim Əl-Məqamın Cihadiyyə kitabı hesab olunur. Maraqlıdır ki, bax indi ikincini deyirəm, nəyi qarışdırırlar? Mirzə Zeynalabdin'in nəvəsi Tacir Hacı Ağa Zeynalabdin de Təbriz'de Elmiyyə Daş Kitabxanası yaradı. Bu ikisini qarışdırırlar. Ama nəvənin yarattığı mətbəyə yarım əsr sonra ərsiyə gəlib. 1873-cü ildə Təbriz'de ikinci Elmiyyə Daş Basma mətbəsi yaradılıb. Nəvə Zeynalabdin, onun da adı Zeynalabdindir. Əvvəlcə mətbəsi təxəllüsü ilə tanınıb, lakin Məkkəyə həcc ziyarətinə gedəndən sonra doğum haqqında şəhadətnaməsini dəyişib orada Hacı Ağa adını yazdırıb. Bunu da təkrarlayıram, iki hacı var burada. Bəzən Hacı Ağa yazırlar, amma əslində şəhadətnamədə Hacı Ağadır. Çünki öz adı Hacı Ağadır. Daha sonra Azərbaycan xalqının mədəniyyət mərkəzi olan Şuşa şəhərində 1830-cu ildə mətbəə təşkil edilib. Təəssüf ki, mətbəə haqqında da çox məlumat yoxdur və bu tədqiqatçıların əsərlərində episodik hallanır. Mən araşdırmalar apardım və bəzi məqamlara aydınlıq gətirməyə çalışdım və 1835-ci ildə Kazan Universitetinin müəllimi Frans Erdmann'ın 276 səhifəlik Kitab-ı Mizanül-Həqq adlı əsəri Şuşa mətbəsində çap olunub. Bu kitab fars dilindədir və nə yaxşı hazırda bir nüsxəsi Azərbaycan Milli Kitabxanasında saxlanılır. Onun əsasında biz öz fikirlərimizi əsaslandıra bilirik. Əsrin sonlarında, 19-cu əsrin sonlarında, daha dəqiq 1884-cü ildə Şuşa şəhərində Mir Mövsüm Nəvvab daşbasma, yəni litoqrafiya üsulundan kitab çap eləyən bir mətbəə təşkil edib və nə yaxşı ki, burada 50-yə yaxın kitab nəşri həyata keçirilib. Bu mətbəədə Mir Mövsüm Nəvvab həm öz kitablarını çıxardıb, həm də o dövrün şair yazıçılarının, alimlərinin, ilahiyyat adamlarının kitablarını çap eləyib və biz o kitabların əsasında da Azərbaycan kitab mədəniyyətinin inkişafı haqqında fikir yürüdə bilirik. Ümumiyyətlə, 19-cu əsrin ortalarında Bakıda 3, Şamaxıda 2 mətbəənin fəaliyyət göstərdiyi haqqında məlumat var. Bundan başqa 1884-cü ildə Bakıda 5 mətbəə, 1 litoqrafiya, Gəncədə 3 mətbəənin fəaliyyəti haqqında məlumatımız var. Dediklərimizi yekunlaşdıraraq vaxta qənaət eləmək istəyirəm. Aparmış araşdırmalar Azərbaycanda əlyazma və çap kitablarının tarixinin qədim olduğunu təsdiqləyir. Əgər Ərəb əlifbası ilə yazılmış ilk əlyazma kitablarının tarixi erkən orta əsrlərdən başlayıb, 19-cu əsrin sonları 20-ci əsrin əvvəllərinə qədər davam edirsə, daşbasma yaxud litoqrafiya və mətbəə üsulu ilə buraxılan çap kitablarının istehsalı 19-cu əsrin əvvəllərinə təsadüf edir. Müxtəlif şəhərlərdə yaradılan mətbəələrin fəaliyyəti Azərbaycan kitabının forma və məzmun cəhətdən inkişafına güclü təkan verir. Sonradan Azərbaycanın ayrı şəhərlərində, xüsusilə Bakı şəhərində çoxlu mətbəələr yaradılır. Mətbəələrdən sonra nəşriyyatlar yaranır və bugün mətbəə işinin, mətbəəçiliyin, kitabşünaslığın, nəşriyyat işinin inkişafı məhz həmən mətbəələrin fəaliyyətinə əsaslanır. Bu qədər. Çox sağ olun. Hər birimizə uğurlar arzulayıram. İndi icazənizlə sırada burada kimi görürəmsə onlara söz verəcəm. Sevinç xanım buradadır. Sevinç xanımı salamlayırıq. Sevinç xanım Azərbaycan
Milli Elmlər Akademiyasının Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun əməkdaşıdır və mövzusu da çox maraqlıdır. Bizim şair həmkarımız, jurnalist dostumuz Telli Pənah qızının Yaddaşım Qaval Daşı poeması əsasında məruzə hazırlayıb. Buyurun, sözü sizə verirəm. Knyaz müəllim. Bəli, buyurun. Sistemdeyim de burada. Oldu. Ha, buradayım. Çatanda verəcəm Nailə xanım. Təşəkkür. Buyurun. Evet. Knyaz müəllim, çok teşekkür ederim. Evvelce Buyurun. sözünüzü sizin çıkışınıza göre minnettarlığımı bildirmek istiyorum. Çünkü çok maraqlı bir çıkışıydı. Minnettarım. Hatta uzun illerin müəllimi olmasına bakmayarak bazı detalları mən ilk defa, bazı faktları ilk defa yaşadırdım. Çok değerli Teşekkür ederim. oldu. Mənə elə gəlir ki, biz jurnalı alarken o məqaləni tam şekilde okuyarıq. Xahiş edirəm. Çünkü orada maraqlı araştırmalar Çok var. maraqlı, Teşekkür ederim. yani bildim, yani Minnettarım. bilmediğimiz hatta. Çünkü siz araştırmacısınız, yani o mövzuyla bağlı, mı siz daha derin bir faktora esaslanmışsınız. Ona göre size derin minnettarlığımızı bildiririk. Çok Çok sağ sağ olun. olun. Öyle bir maraqlı Teşekkür. məlumat için. Sağ Var olun. olun. Diqqətinizə görə teşekkür ederim. Çok Sağ sağ olun, olun. var olasınız. Sağ İlk olun. önce bütün konferans iştirakçılarını salamlayıram. Her birine uğurlar arzu ederim. Ve mövzumuz doğrudan da konferansa verilen mövzu. Yani doğrudan da çok maraqlıdır. Bilmem, belki kadın olarak bunu deyirəm. Çünkü kadınlara ait mövzularımız, məqalelerimiz hemşe bizi için, yani bir elmi araştırma olarak hemşe maraqlı olur. Ve dediğiniz kimi bugün ben de Telli Hanım hakkında bir məqaleyle konferansa koşulmak istedim. Ömrüm qoşa izi, ayrılıktan sonra çekilmiş şekiller, Tanrımla söhbet, sizi seven Serdaram. Sesinde ay ışığı var, uzun ince bir yol varmış. Sesin Xiffəti adlı kitabların müəllifi, əməkdar mədəniyyət işçisi, şair, telejurnalist, publisist, Telli Pənah qızının Yaddaşım Qaval Daşı şeirlər kitabının şeir ve yaddaş üzerinden təhlilinə sövq edən amil adın özüdür. Bədii mətnlərin təhlilində ad, sərlövhə, titul önemli məqamdır və təhlilin nəticəsinə təsir edir. Yekun rəyin formalaşmasında məsuliyyət daşıyır. Yaddaşım Qaval Daşı şeirlər kitabının adı oxucuda ciddi maraq yaradır. Elə astanadaca onu eyni anda iki istiqamətə yönəldir. Yaddaşa və Qaval Daşına. Qaval Daşının ümummilli koloriti oxucuya bir yol trayektoriyası cızır. Kitabın ön sözünde müəllifin qonaqpərvərliklə dəvət etdiyi səyahətə, oxucu qulağına uzaqdan gələn Qaval Daşının səsinin müşayiəti ilə başlayır. Qaval Daşının səsi Azərbaycan musiqi mədəniyyətinin, keçmişimizin səsidir. Bu səsi heç bir musiqi alətindən almaq mümkün deyil. Bu səs yalnız Qaval Daşına məxsusdur. Bunu bilən oxucunu ilk məqamda bir sual düşündürür. Lirik mənin yaddaşının qaval daşı şəklində metaforik ifadəsinə səbəb nədir? Və sualının cavabını kitabın içindeki mindəricatdan vərəqləyib tapır. Yuxu yorğanımı çəkdim üstümə, fikir yastığını atdım başıma. Bu gecə həsrətin durub qəsdimə, bu gecə yaddaşım qaval daşıdır. Şeirin ritmik yaddaşında təbiətin səsi, bioritmi yaşayır. En qədim çağlarda insan duygu ve düşüncelerini, hayal ve fikirlerini şeire benzer ses qalibleriyle ifade edip ve bu işte tabiat duyumu onlara yol gösterip. Şeirde beşeriyetin yaddaşı yaşayır. Bu yanaşma şeirin yaddaşı anlayışının məzmununu doldurur. Lakin şeir ve yaddaş arasındaki münasibet mürekkep ve çok şaxəlidir. İnsanoğlunun yaddaşı da şeir kadar sirli, anlaşılmaz ve icazkardır. Unutmak ve hatırlamak kimi eks kütüplere söykenir. Yaddaş şehirde metinleşebilir. Bu zaman ise yaddaşın şehri anlayışı ortaya çıkar. Lirik mənin zihni ve hissi dünyasında gerçekle hayalın serhatları silinir. Yaddaşın yuxu ve gerçek arasında düşüncesinin dolaştığı kölgeli dolambaclar söze, kelmeye, işareye bürünür. Yaddaştan gelen bu telatümle ab hava, gergin notlar şehirde qaval daşının sesine benzedilir. Yavaş yavaş başlayan bu sesin ritmi getdikçe sertleşir. Müəllifin tapıntısı lirik mənim psixoloji gərginliyini ve heyecanını qaval daşı ritminde ifade etmesi oxucunun aldığı impuls siqnalları yönlendirir. Bu ritim şeirin duyulara yönelen təzyiq edici gücünü daha da qüvvətləndirir. Şeirden gelen informasiya evvelce hislerin məngənəsinə düşür. Oxucu ve şair arasında empatiya münasibetleri qurulur.
Ardınca oxucunun hisslər dünyasında baş verən qəfil çaxnaşmanı sakitləşdirmək, izah etmək və bu barədə düşünmək mərhələsi başlayır. Bu məqamda şeirin intellektual bünövrəsi yoxlanılır, formanın möhkəmliyi və semantikanın dayanıklılığı sorğulanır və başqa suallar ortaya çıxır. Kitabın adını daşımaq məsuliyyəti niyə məhz bu şeirə yüklənib? Şairin xüsusi bir məqsədi varmı? Bu suallara cavab tapmaq üçün oxucu əvvələ qayıtmalı. Ən birinci şeirdən başlayaraq kitab boyunca təfərrüatlarla dolu bir səyahətə çıxmalıdır. Kitabda şeirlər dörd ana başlığa bölünüb. Çəkmə gözlərini gözümdən vətən, yoxsa kör olaram, bimar olaram. Əl vurmaq olmur ki, közsən vay dünya, ən dəqiq tərəzi gözsən ay dünya. O qədər mən sənə yalvarmışam ki, əlim dərgahına uzalı qalıb. Ay işığında yazılmış məktub, biz ayrılsak nə itirər bu dünya? Başlıqlara görə şeirlərin paylanması müxtəlifdir. Ən böyük hissə sonuncudur. Təbii ki, şeirlərin bu şəkildə bölgü və tərtibatında ayrı-ayrı mətnlərin hər hansı bir sistemə salınması təsnifatının arxasında dayanan müəllif niyyəti var. Şair öz yaradıcılığının bəhrəsini mündəricatlaşdırıb təqdim etməklə əslində oxucunun hərəkət edəcəyi bir xəritə cızır. Poetikləşmiş zehni informasiyanın, kəşf etmənin yollarını sezdirir. İnsan yaddaşı sirli, sehirli aləmdir. Çoxsaylı struktura malikdir. İnsan yaddaşında təkcə özünə aid olana mühafizə etmir. Eyni zamanda genetik və mədəni keçmişinə, özündən əvvəlki nəsillərin təcrübəsinə, yaşadığı mühitin zaman və məkan koordinatlarına, ortaq dəyərlərə, yaddaşının qutularında yer ayırır. İnsan yaddaşını itirsə, özünü itirər. Yaddaşı olmayan ədəbiyyat yalnız yaddaşı olmayan xalqın nəsibidir. Səma daş saxlamadığı kimi, mənəvi əxlaqi boşluq da yaddaş saxlamır. Əsl həqiqi poeziya ümumbəşəri yaddaşdır. Çəkmə gözlərini gözümdən vətən, yoxsa kör olaram, bimar olaram bölümündə yer alan şeirlərin düzülüşdə qəribə bir dinamika hakimdir. Vətən və vətəndaş məsuliyyəti, fəxarət və günahkarlıq duyğusu paradokslarında dolaşan təxəyyül, ayrılıqla başlayan, həsrətlə davam edən və visala ümidlə bitən xətt üzrə hərəkət edir. Vedi, Xocalı, Ağrı, Laçın, Şuşa, Kəlbəcər, Qarabağ, Xarı bülbül kimi oxucuya tanış kod adlar milli hafizənin travmalarının açıq işarələridir və vətən tərəfi göstərir. Yaddaşın həsrət pıçıltıları sönmüş ocağın külü, sahibsiz məzar poetizmlərində mənalanır. Bu şeirlərdə doğma elə qərib olmağın körüklədiyi acı kədər və pesimist ovqatın içindən qəfil ümid işıqları boylanır. Vətənin torpağına qovuşmaq istəyi və ümidi cənginin çağırış pafosunda inama köklənir. Şair milli qürurunu qidalandıran şanlı keçmişi xatırladır. Azadlığın gələcəyinə, ayrılığın bitəcəyinə və vətənə qovuşacağına ürəkdən inanır. Qalx, qələbə söylə, canım millətim. Cihad paltarını giy məmləkətim. İnsanlıq, vətəndaşlıq, övladlıq, ziyalılıq borcunu qaytarmaq arzusu ilə sözə arxalanan Telli Pənah qızının şeirlərində nə qədər dərin, sarsılmaz əqideyi sahib olduğunu görürük. Çünki bu şeirlərin yazılmasından müəyyən zaman sonra qələbə sədası şairin vətənində günəş kimi doğacaq, ümidləri gerçəkləşəcək, arzuları çin olacaq. Qalx ayağa, zəfərinlə dərdi unut, gəl qardaşım, ver əlini, əlimdən tut. Bu birliyə alqış desin dədəm Qorqud. Mərdin nərəsindən titrəsin meydan, zəfər çalacaqsan, can Azərbaycan. Şairə görə həyat insana əmanət edilib. Bu əmanət və necə davranacağı onun taleyini müəyyənləşdirir. Həyat insanın özüdür. Psixoloji və mənəvi təcrübəsinin yaşam şəklində görüntüyə bürünməsidir. Yaşamaq bədən və ruhun birlikdə varoluşudur. İnsan dünyasının nəhəng və əzəmətli yaddaşının, bəşəriyyətin təcrübəsinin bir zərrəsidir, kiçicik parçasıdır. Telli Pənah qızının şeirlərində dünya kəlməsi təkcə həyatı mühiti modelləşdirmir. İnsanın dünya ilə bağlarını, bugünlə olan narahatlığını, gələcəyə dair əndişəsini ifadə edir. Əbədi dünya və fani insan arasındakı qarşı durma, antitezalar, bədii təzadlar vasitəsilə şeirlərin poetik atmosferinə yayılır. Milyonlarla insanın yuvası olan dünya
Gündüzü gecesi, yazı payızı, acısı şirini, beşiği mezarı. Bir sözle, bütün ziddiyetleriyle bu şiirlerde terennüm edilir. Okucu vatanın tillisinin yaddaşından geçir. Ocağının kızını, yurdunun evladını tanıyır. Yaddaşın dünyanın tellisine açılan kapısından içeri daxil olup, savaşçı ruhlu dünya sakiniyle rastlaşır. Metaforik dilin arkasında gizlenmiş yaddaşın sətirlerinde dolaşarak ağlın insanlık liyakati hakkında manifestini okuyor. Sonraki pillə Tanrının tellisini aparır. Allah'ın layıklı bəndəsi olmağı özünə borc bilən, Tanrı ışığından güc alan qəlblə söhbət edir. Yaddaşım Qaval Daşı kitabında yolculuqdaki ən çətin məqam isə bundan sonra başlayır. Nədənsə oxucu özündə üzünə açılan sonuncu qapını Tellinin Tellisi adlandırmaq cəsarəti görür. Ay ışığında yazılmış məktub. Biz ayrılsak nə itirər bu dünya? Adlı təxminən 200-dən çox şeirin yer aldığı bölüm oxucunu ruhun eşqlə imtahanının yaddaşda yarattığı cığırlarda səyahətə çıxarır. Şair ürəyinin lap dərin qatlarında illər boyu hər kəsdən, hətta özündən belə gizli saxladığı mətləbləri sirr ortağı hesab etdiyi oxucularla məhz bu hissədə bölüşür. Beləliklə, oxucu bütün şeirlərin semantik tutumunu, simvolik anlamlarını təhlil edib analiz apardıqca, lirizmin metaforik oyunlarının içində poetikliyin ən həssas məqamlarında kodlanmış yaddaş dünyasına daxil olur və özü için aydınlaşdırır ki, Telli Pənahqızının Yaddaşım Qaval Daşı Şeirlər kitabı, yaddaşın şeiri konspektini dolduran poetik məntiqə əsaslanır. Kitabdakı bütün şeirlər birləşib yaddaşın lirik monoloquna çevrilir. Oxucu bu şeirlərdə yaddaş dünyasına daxil olduqca yaddaşın yaşı dərinləşir. Bu dəfə Qaval Daşı təkcə səsiyle deyil, qədimliyi, milliliyi və etnik kimliyi ilə şeirlərin izahında vasitəyə dönüşür. Şeir və yaddaşda yaddaşın şeirləşməsinin poetik mexanizmi aşkarlanır. Teşekkür ederim dikkatinize göre. Var olun Sevinç Hanım. Teşekkür ederim. Çok dikkatle, marakla dinledim. Çünkü Telli Hanım'ın poeziyasından tanışam. Hem kitaplarından hem metbuatta çap olunan şeylerinden. Telli Hanım jurnalistikada özünü tescillemiş bir publisistti. Aynı zamanda poeziyada özünü tescillemiş görkemli bir şairdi. Minnettarım ki onun Yaddaşım Qaval Daşı poemasını bu cür samballı şekilde araştırabildiniz. Metaforalarını, teşbihlerini, epitetlerini, benzetmelerini imkan dahilinde çatdırabildiniz. Çok orijinal bir yanaşmaydı. Size teşekkür ederim. Uğurlar Çok arzu. sağ olun. Siz sağ olun. Var olun. Dinlediğin için minnettarım. Minnettarım. Çok sağ olun. Sağ olun. Şimdi sırada Nailə Hanım. Bakı Dövlət Üniversitesi'nden Doçent Nailə Hanım. Salman Mümtaz Azərbaycan mətnşünas alimi kimi bizə məlumat verəcək. Nailə xanım, xoş gəldiniz. Buyurun, Hoş söz sizdədir. gördük. Çok sağ olun, Knyaz müəllim. Mən də bütün konferans iştirakçılarını salamlayıram. Sevinç xanımın sizin də qeyd etdiyiniz kimi bu simpoziumun mövzusu çok maraqlı bir mövzudur. Bir daha vurgulamaq istəyirəm ki, məndən əvvəlki həmkarımın dediyi kimi, bəlkə də bu qadın olduğumuzdan irəli gəlir. Doğrudan da çok maraqlı bir tədbir oldu. Əvvəlki iştirakçılara da qulaq astım. Yəni bu şəxsiyyətlər tarixi şəxsiyyətlərdir. Müasir və əvvəlki dövrlərdə yaşayan qadınlarımızla bağlı, onların yaradıcılığı ilə bağlı olan əsərlər məndə böyük maraq doğurdu. İndiki iştirakçıların da yəni Sevinç xanımın, Knyaz müəllimin məruzələri də çox maraqlı məruzələr idi. Mən güman eləyirəm ki, növbəti iştirakçılarımızın da məruzələri uğurlu olacaq. Bir daha hamınıza uğurlar arzulayıb, mən də mövzumu qeyd etmək istəyirəm ki, mənim mövzumda Azərbaycanın ədəbiyyatşünas, kitabşünas, bibliograf, eyni zamanda mətnşünas alimi, çox görkəmli alimimiz Salman Mümtazın
mətnşünaslığın, Azərbaycan mətnşünaslığının inkişafında xidmətləri ilə bağlıdır. Xalq üçün yaşayanları xalq həmişə əziz tutur, yəni yaşadır. Xalqa xidmət edənləri xalq yaşadır, əbədiləşdirir. Salman Mümtaz da belə ziyalı, maarifpərvər alimlərimizdən biri olubdu. 54 illik ömrünün 30 ildən çoxunu ədəbiyyat tariximizin öyrənilməsinə həsr etmiş Salman Mümtaz, şair, alim, mətnşünas, alim kimi də şöhrət qazanmışdı. Mümtazın bir sıra əsərləri öz şəxsi həyatı ilə bilavasitə əlaqədar olmuşdu. Salman Məmmədəmin oğlu Əsgərov, Salman Mümtaz 1883-cü ildə Azərbaycanın ən gözəl güşələrindən biri olan Şəki şəhərində tacir ailəsində dünyaya göz açmış, lakin kiçik yaşlarından, yəni 1887-ci ildə atasının vəfatından sonra Orta Asiyada, Aşqabad şəhərində dayısının himayəsində yaşamış. Hətta ibtidai təhsilini də orada Mirzə Əsədullahın məktəbində almışdı. Uşaqlıqdan böyük bir ailənin yükünü öz çiynində daşıyan Salman Mümtaz, eyni zamanda bir ədəbiyyatşünas kimi yetişir və onun bir ədəbiyyatşünas alim kimi yetişməsində istedadı, ədəbiyyata böyük marağı, həvəsi və çox qüvvətli deyərdim ki, hafizəsi böyük rol oynamışdı. Orta Asiyada Mümtaz müəllimi Mirzə Əsədullahdan ərəb və fars dillərini, eyni zamanda bu urdu dilini də yaxşı öyrənmişdi və bu dilləri öyrənməsi əlbəttə ki, ona şərq dillərinə yaxından bələd olması, ümumiyyətlə şərq ədəbiyyatına öyrənilməsində, eyni zamanda şərq klassiklərinin əsərlərinin öyrənilməsində, tanışlıqda və eyni zamanda onun mütaliəsində böyük rol oynamışdır. Salman Mümtaz Molla Nəsrəddin jurnalının fəal iştirakçılarından, əməkdaşlarından biri olub. Onun Cəlil Məmmədquluzadə, Ömər Faiq Nemənzadə, Mirzə Ələkbər Sabir, Əbdürrəhim bəy Haqverdiyev, Abbas Səhhətlə, Əli Qulu Qəmküsarla və digər o dövrün görkəmli şəxsləri ilə, yəni qabaqçı ziyalıları ilə, maarifpərvər şəxsiyyətlərlə yaxınlığı olmuş və bu da onun yaradıcılığında dərin iz buraxmışdı. O zaman Salman Mümtaz Aşqabadda, deməli, geniş yayılmaqda, bax bu Molla Nəsrəddin jurnalında orada geniş yayılmasında əlindən gələni demək olar ki, göstərmişdi. Yaradıcılığa şərq şiirinin təsiri altında uşaqlıqdan Azərbaycan və şərq ədəbiyyatına çox böyük maraq göstərən, eyni zamanda Füzulini, Nizamini, görkəmli şərqşünas alimlərimizin, klassiklərimizin daha doğrusu yaradıcılığına böyük maraq onun hələ uşaqlıq illərindən var idi. Cəlil Məmmədquluzadə ilə çox yaxın əlaqələr olmuşdu. Dostu, deyərdim ki, dostluq münasibəti olmuşdu və bu münasibət də onların yaradıcılığının inkişafına öz müsbət təsirini göstərmişdi. 1911-15-ci illərdə Mirzə Ələkbər Sabir, Azərbaycanın böyük şairi Mirzə Ələkbər Sabirin həm yaradıcılığı ilə, həm ailəsi ilə yaxından ilgilənən, yəni onu izləyən Salman Mümtaz, eyni zamanda onun əsərlərinin nəşrində çox böyük xidmətlər göstərmişdi. Molla Nəsrəddin jurnalının 26 iyun 1913-cü il tarixli nömrəsində Sabirin əsərlərini çap etmək üçün Mümtaz vasitəsilə Aşqabadda yığılmış ianənin də siyahısı verilmişdi. Və beləliklə qeyd etmək istəyirəm ki, Abbas Səhət yaradıcılığına da onun böyük marağı olmuşdu və Mümtaz 20-ci əsr ədəbiyyatımızın görkəmli nümayəndəsi, ədəbiyyat tariximizdə çox böyük mövqeyi olan Abbas Səhəti də
Və onun yaradıcılığına xüsusi tədqiqat, yaradıcılığı ilə bağlı xüsusi tədqiqat aparmış və mətbuatdan da məlum olduğu kimi onun, yəni bir sıra faktlar da göstərir ki, Abbasiyyətin əlyazmalarını, eyni zamanda şeirlərini, poemalarını, hekayələrini, məqalələrini, hətta deyərdim ki, Abbasiyyət yaradıcılığının böyük bir hissəsini təşkil edən tərcümələrini o demək olar ki, toplayıb və onun nəşr olunmasında əlindən gələni etmişdi. Salman Mümtaz qeyd etdiyim kimi çox görkəmli alimlərimizin yaradıcılığı ilə sıx maraqlanmış, yəni onların elə görkəmli şəxslər olub ki, ilk dəfə olaraq Salman Mümtaz onları oxuculara tanıtdırmışdı. Eyni zamanda xüsusilə şəxsiyyəti və poetik irsi 20-ci illərdə hələ də geniş oxucu kütləsi üçün o qədər də tanış olmayan, yəni əsərlərinin toplanılmasında, yığılıb oxuculara çatdırılmasında, yəni Mirzə Şafii Vazeh yaradıcılığı ilə bağlı onun bir sıra deməli məqaləleri olmuşdu. Yəni böyük əmək olmuşdu. Xüsusilə qeyd etmək istəyirəm Həbibinin yaradıcılığı ilə Salman Mümtazın çox böyük, yəni marağı olmuş. Onunla bağlı deməli orijinal üslubda yazan, Azərbaycan şeir tarixində əhəmiyyətli rol olan, eyni zamanda 15-ci əsrin axırı 16-cı əsrin əvvəllərində deməli yaşamış Həbibinin həyatı və ədəbi mövqeyi haqqında Azərbaycan oxucularına ilk maraqlı məlumatları verən də Salman Mümtaz olmuşdu. Salman Mümtazın tədqiqat işləri sırasında Vaqifin, böyük Azərbaycan şairi Molla Pənah Vaqifin yaradıcılığı da mühüm yer tutur. Eyni zamanda klassiklərimizdən Nəsiminin yaradıcılığına çox böyük maraq göstərmişdi və onun divanının toplanıb yığılmasında və nəşrində Salman Mümtazın böyük xidmətləri olmuşdu. Ədəbiyyatşünaslığımız tarixində xüsusi mövqeyə, qüdrətli axtarıcılıq qabiliyyətinə malik olan, eyni zamanda geniş oxucu kütləsini klassiklərimizin əsərləri ilə tanış edən və məşhur mətnşünas alim kimi tanınan Mümtaz, Nəsimi ədəbi irsi üzərində uzun müddət gərgin axtarışlar aparmış və səmərəli tədqiqat işi ərsəyə gətirmişdi. Və nəhayət 1923-cü ildə Maarif və Mədəniyyət jurnalının birinci nömrəsində Azərbaycan şairlərindən Nəsimi adlı məqaləsini dərc etmişdi. Bir şey də vurgulamaq istəyirəm ki, 1926-cı ildə Nəsiminin divanını geniş müqəddimə ilə Bakıda nəfis şəkildə çap etdirən Salman Mümtaz bu kitabın ərsəyə gəlməsində təkcə Azərbaycanda olan, yəni onun deyək ki, kitabxanalarda olan bu əlyazmaları ilə kifayətlənməmiş, eyni zamanda qardaş ölkə Türkiyənin də kitabxanaları ilə, yəni orada da müəyyən deməli mənbələrdən istifadə etmiş və bu kitabı çox belə geniş əhatəli şəkildə oxucuların istifadəsinə vermiş, ixtiyarına vermişdi. Salman Mümtaz yaradıcılığında Füzulinin də böyük yəni yaradıcılığı demək yəni Salman Mümtaz Füzulinin yaradıcılığı ilə də bağlı çox böyük işlər görmüşdü. Və eyni zamanda xüsusilə qeyd etmək istəyirəm Füzulinin 400 illiyi ilə bağlı o Kommunist qəzetində 25-ci ildə 18 mayda deməli o Könüllər Fatihi məqaləsində böyük klassik şairimiz Füzulinin nəinki Azərbaycanda, hətta bütün Şərqdə ədəbiyyatın ən böyük ustadı kimi tanıtdırmışdı. Və bu bütün bunlar Salman Mümtazın Azərbaycan ədəbiyyatı tarixində, mətnşünas tarixində çox böyük göstərdiyi xidmətlərdən biridir. Geri gəlmişdən qeyd edeyim ki, bu dövrdə o Qasım Bəy Zakirin yaradıcılığına da
onun da yaradıcılığını öğrenilmesine çok büyük şeyler göstermişti. Ve 1925. ilde Azerbaycan Edebiyatı seriyasında kitabında eyni zamanda Qasım Bəy Zakirə de yer vermiş ve 374 sayfadan ibaret olan bu kitapta edebiyatın görkemli nümayəndələrinin içerisinde Qasım Bəy Zakirin yaradıcılığı ilə de bağlı geniş məlumat var. Salman Mümtaz bilir ki, bayatıların toplanıp elde olunması, oxucuların ixtiyarına verilmesi, istifadəsinə verilmesinde de çok büyük xidmətler olub. Ve Aşıq Abdullah adlı kitabı xüsusilə diqqəti cəlb edir. Ve qeyd etmək istəyirəm, 1927-ci ildə nəşr etdirdiyi bu kitabda, müqəddimədə Salman Mümtaz bayatıların yaranması haqqında da maraqlı ve məlumatlar vermiş ve izahatlar vermişti. Ve Salman Mümtaz'ın Cəfər Böyük dramaturgiyamızın banisi Cəfər Cabbarlı ile de yakın dostluğu, onun eserlerinin bu münasibet dostluğu, onun yaradıcılığı ile de necə deyirlər, temaslı olmasına şərait yaradır ve Salman Mümtaz nəcib insan, istedadlı tədqiqatçı, görkəmli ədəbiyyatşünas alim kimi eyni zamanda ədəbiyyatımızın toplanıb nəşr edilməsində oxuculara, özündən sonraki nəsillərə bir töhfə kimi verilməsində və Azərbaycan ədəbiyyatı tarixinin öyrənilməsində Salman Mümtazın çox böyük xidmətləri olub. Ona görə də bu gün də Azərbaycan xalqı onun adını yaşadır və Salman Mümtaz Azərbaycan yazıçıları, ədəbiyyatşünasları, oxucuları, Salman Mümtaz sevərlər tərəfindən həmişə unudulmaz bir alim kimi qalır, sevilir və seviləcəkdir. Diqqətinizə görə minnətdaram. Teşekkürler Nail Hanım. Çok mezmurlu, dolgun ve arzu elədiniz. Salman Mümtaz'ı bir daha hatırladık. Hakikaten Salman Mümtaz, edebiyatşünas kimi, folklorşünas kimi, eryazmaşünas kimi, metinşünas kimi öz layıklı kıymetini son zamanlar almaqdadır. Evet. Təəssüf doğuran odur ki, dediğiniz kimi Salman Mümtaz'ın illerini, ömrünü xərclədiyi, topladığı əlyazmaların çoxu bugün elimizde yoktur. Ben. Mən bu yaxınlarda bir məlumat oxudum ki, Dövlət Təhlükəsizliyi Komitəsinin həyətində onun 270 əlyazmasını yandırıblar. İndi təsəvvür o əlyazmaların birini toplamaq üçün nə qədər vaxt sərf eləmişdi, ömür sərf eləmişdi. Bəli, çok Yaxud onun təəssüflər, çok kitabxanasına təəssüflər. aparıblar Moskvaya. Bəli. Bizim alimlərimiz, bizim rəsmi orqanlarımız çox müraciət ediblər. Təəssüf ki, onların çoxunu əldə etmək mümkün olmuyor. Və ermənilər cavab yazır ki, o yoxdur, itib, bəlkə də məhv ediblər. Bəli. Amma nə yaxşı ki, heç olmasa öz sağlığında çap elətdirdiyi Bəli. kitabı siz dediyiniz kimi onu yaşadır. Bəli. Bir tane fakt deyim, vaxtı çox almadan. Məsələn, dediniz Füzuli ilə bağlı. Vaxtilə Salman Mümtaz'ın İndiki Məhəmməd Füzuli adına Azərbaycan Əlyazmalar İnstitutuna bağışladığı Füzuli əlyazması UNESCO'da tarixi yaddaşı proqramına daxil edilir. Bu Aa, onun ne hoş. Bəli. təkcə bu xidmətinlə Azərbaycan ədəbiyyat şünaslığında, folklor şünaslığında, tarix şünaslığında, mədəniyyət şünaslığında qalmağa layiq olan bir şəxsiyyətimizdir. Minnətdaram, təşəkkür edirəm. Çox sağ Buyurun. Buyurun. Sağ olun. olun. Mövzənizə Olun. görə Aynen. çox sağ olun. Teşekkür Sağ ederim. olun. Sağ olun. İndi sırada mən burada gördüklərim Bakı Dövlət Universitetinin doktorantı Afaq Məmmədova, buyursun, maraqlı Niyaz bir müəllim, mövzu üzr var. istəyirəm. Buyurun. Mənim adım orada görünmür, Ha, amma görünmür. növbədə mənəm, səhv eləmirəmsə. Nailə Mehrəliyevadan sonra Zahidə Rzayevadır, daha sonra Gilə Hüseyindir mənəm. Gela Hüseyinli yazılıb, elə mi? Bəli, bəli, bəli. Ha, burada adınız görünmür, üzürüm sayın. Ona göre mən dedim yəqin o bizim sesiyadansız. Memnuniyetle Bəli. onda sözü veririk ki Gülah Hanım için diye Mövzum buyursun. haqqında istəyirsinizsə Mövzu özüm hakkında adımı məlumat qeyd verin. edeyim. Bəli, buyurun, zəhmət olmasa buyurun. Bütün konferans iştirakçılarını salamlayıram. Xüsusilə də Sevinç xanım, sevimli Sevinç xanımı xüsusilə uzun müddətdir görmürəm. Çox sevindim onu burada görməyimə.
Və Minar hər xanım, birinizə təşəkkür uğurlar edirəm. Mən diləyirəm. də sizi salamlayıram. Mənə də çox Sağ hoş olun. oldu. Adınızı proqramda gördüğümde artık Çok yani hoş oldu. çok Çok hoş hoş oldu oldu. mənə. Memnun oldum. Buyurun, uğurlar size. Sağ olun, teşekkür ederim. Her birinize uğurlar diliyorum bu konferansta. Benim mevzum Kadın Terbiye romanında özünü təsdiq problemidir. Jane Eyre romanı esasında. Birinci istəyirəm ki, mövzumla bağlı bir vacib məqamı qeyd edeyim. Burada söhbət tərbiyə romanından gedir. Tərbiyə romanı deyərkən nə nəzərdə tutulur? Ümumiyyətlə, məsələn, rus dilində roman Vaspitaniya, amma alman dilindən gəlmə, xüsusən Avropa dillərində bu Bildungs roman janrı gedir. Bu, əlbəttə ki, müəyyən mənada insanın, xüsusən əsərdəki baş qəhrəmanların kamilləşməsi motivi ilə bağlıdır. Yəni uşaqlıq dönəmindən başlayaraq müəyyən kamillik yaşına qədər o qəhrəmanın, baş qəhrəmanın belə deyək, müəyyən sərgüzəştlərdən, başına gələn hadisələrdən sonra mənəvi kamilləşməsindən gedir söhbət. Və bu tip əsərlər Avropa ədəbiyyatında demək, Höte'den başlayıbdır, Höte'nin yaradıcında Wilhelm Meister əsərindən başlayıbdır və İngiliz ədəbiyyatında da necə ki Alman ədəbiyyatında maarifçilik dönəmində başlayıb, elə eyni zamanda da İngiliz ədəbiyyatında da bu cür özünü göstərir, təzahür eləyir. Mən niyə görə İngiliz ədəbiyyatını seçmişəm? Mənim dissertasiya mövzum İngiliz ədəbiyyatı ilə bağlı olduğu üçün bu mövzuda da, amma mən Azərbaycan və Türk ədəbiyyatlarını da unutmamışam. Məsəl üçün mənim öncəki konferanslarda Ümmül Banu'nun Qafqaz Günləri, Paris Günləri əsərlərində də bu motivləri araşdırmağa çalışmışam. Bir qız uşağının belə deyək, müəyyən səyahətlərdən sonra kamilləşmə motivini də verməyə çalışmışam. Sonra qarşıda konferanslarda istəyirəm ki, məsələn, Jane Eyre əsərinə çox yaxın olan, məsələn, Rəşad Nuri Gültəkinin Çalıquşu əsərində də eyni Tabii. motivləri düzü araşdırmışam. Əlimdə hazırdır materialım, konferanslarda inşallah qarşıda çıxış eləyəcəm. İnşallah. Çox, çünki eynilik təşkil eləyir Jane Eyre əsəri ilə. Mənim bugün tədqiqata, yəni sizə məruzə etdiyim əsər 19-cu əsr Viktorian dövrü İngiliz ədəbiyyatının nümayəndəsi, qadın müəllif olan Charlotte Bronte'dir. Bronte bacılarından biridir Charlotte Bronte. Və 19-cu əsr İngiliz realizminin, belə deyək, Viktorian ədəbiyyatının ən vacib qadın müəlliflərindən biri sayılıbdır. Və Charlotte Bronte'nin də yaradıcılığında ən güclü əsər, belə deyək, dünya ədəbiyyatında iz qoymuş əsəri Jane Eyre əsəridir. Jane əsərin, mən uzun uzadı, əlbəttə ki, vaxtımız yoxdur, dinləyiciləri də yormaq istəmirəm, konferans iştirakçılarını. Qısa şəkildə əsərin sürreti haqqında məlumat vermək istəyirəm ki, bu əsərdə biz bir qız uşağının, Jane'in simasında bir qız uşağının uşaq yaşından müəyyən yaşa gelene qədər, kamilləşmə yaşına gelene qədər keçdiyi həyat hadisələrinin onun kamilləşməsinə necə təsir etməsini görürük. Və məsələ burasındadır ki, Mixail Bakhtin'in de araştırmalarında biz bunu görürük, tərbiyə romanı haqqında onun xüsus araştırmalar var. Bir de Joseph Campbell'in, Amerikalı alim Joseph Campbell'in Min Yüzlü Qəhrəman adlı bir əsəri var. Orada biz daha çox mifoloji arxetip qəhrəmanların biz həyat hadisələri üzərində nəzəriyyəsini görürük ki, insan kamilləşməyə qədər müəyyən mərhələlər keçməlidir. Hər hansı mütləq obrazın həyatında, belə deyək, araşdırılan obrazların, əsərlərdəki obrazlardan gedir söhbət əlbəttə ki, o obrazların həyatında müəyyən itkilər olmalıdır. Valideyn itkisi olmalıdır və yaxud yaxın özünə, həyatda yaxın hissələdiyi kimlərinizə itkisi olmalıdır. Daha sonra bir sərgüzəşt gəlməlidir qəhrəmanın başına ki, o kamilləşmə özünü daha dolğun əks elətdirsin əsərdə. Biz burada da Jane obrazının simasında, Jane'in özünü hatırlayan gündən, belə deyək də, həyatında baş verən pis mənfi hadisələrlə üzləşirik. Burada onun artıq özünü tanımağa başlayanda artıq valideynlərinin olmaması, bir dayı evində qalması, ona bir qulluqçu kimi yanaşılması. Daha sonra onun göndərildiyi özəl məktəblərdən birində onun müəllimlərlə olan münasibəti. Biz burada daha realist bir İngilis təhsil məkanını görürük biz. Orada təhsilin necə acınacaqlı olmasını görürük biz. Və o yatılı məktəbdə onun uzun illər yaşaması, daha sonra elə həmin məktəbin özündə onun qalıb işləməsi kimi hadisələri görürük. Və məsələ burasındadır ki, Jane Eyre məhz bu hadisələrin içində özünə yoldaşlar tapır. Orada onun
tapdığı yoldaşlarından biri, belə deyək də, xəstəlik nəticəsində, infeksion xəstəlikləri nəticəsində ölür və bu ona çox ağır təsir edir. Qızın onunla olan dialoglarında biz görürük ki, yaxın dostunun, belə deyək, Allaha sığınması. Xüsusən biz Charlotte Bronte'nin, müəllifin özünün dinə olan çox yaxın münasibəti elə bu əsərdə də özünü göstərib. Helen, rəfiqəsi Helen'in ölüm ayağında da Allaha qovuşmaq istəməsi və daha sonra hər şeyi Allahda görməsi, ən pis anda o Allaha sığınmasını yoldaşına öyrətməsi, yəni o Jane Eyre obrazına öyrətməsi xüsusi, belə deyək də, bir motiv təşkil edir qızın kamilləşməsində. Və məsələ burasındadır ki, başına hansı hadisələr gəlirsə gəlsin, o həmişə Allaha sığınır, özünü Allahda tapır, dua eləməkdə tapır. Və onun bu məktəbdə aldığı təhsil nəticəsində o gələcəkdə bir müəllimlik sənətinə yiyələnir. Və müəllim kimi özünü artıq həmin o Lovud məktəbində, özəl məktəbdə yox, artıq üfüqlərdən kənarda özünü axtarır. Və başa düşür ki, o yalnız burada qalmaqla yetinmək istəmir. Özünü başqa bir yerlərdə sübut eləmək istəyir. Və bu qızın biz daha sonra bir malikanəyə gəlib çıxması, Rochester ailəsinin övladının müəllimi kimi fəaliyyət göstərməsində və burada onun artıq ailə qurmaq kimi bir şansı, yəni sevgini əldə eləməsi, bir ailə sahibi olmaq mərhələsində bunun, belə deyək, qeyri-mümkünlüyü. Toy günündə, belə deyək, nikah masasından qaçması, belə deyək, uzaqlaşması, müəyyən, mən uzun uzadı əsəri danışmaq istəmirəm və başqa bir məkana getməsi. Bu da yenə kamilliklə bağlı əsərlərdəki bildungsromanların mərhələlərindən biridir. Qəhrəmanın sərgüzəştə getməsi, belə deyək, müəyyən bir pis hadisələrin fonunda öz evini, məkanını tərk eləməsi. Və məsələ burasındadır ki, yeni bir məkanda o, belə deyək, özünün mənəvi kamilliyini tapır, amma çox maraqlı bir məqamdır ki, insan həmişə biz başa düşürük ki, bir xoşbəxtlik arayışındadır. Yəni bu kamilləşmə də özünün müəyyən bir nəticəsini bir xoşbəxtlikdə tapmalıdır. Amma biz bu məqamda bunu görə bilmirik. Qadın özü özünü sorğuluyor. Yəni artıq müəyyən yaşa gəlib çatmış Jane Eyre özünü sorğuluyor ki, bəs mənim sevgim, mənim xoşbəxtliyim haradadır? Və bu məqamda artıq biz əsərin sonlarına doğru biz bunu görürük ki, evə qayıdış məsələsi var. Joseph Campbell də bunu xüsusi vurğuluyur ki, qəhrəmanlar, mifoloji qəhrəmanlar harasa bir uzaq səyahətlərə, sərgüzəştlərə, qəhrəmanlıqlara gedə bilərlər, amma mütləq şəkildə onların evlərinə bir geri dönüş məsələsi var. Və biz bu məqamda Jane Eyre obrazının da öz axtarışının, bütün axtarışların nəticəsində o müəyyən kamilliyi tapandan sonra yenidən evə qayıtmaq istəyini görürük və gəlir həmin o xoşbəxtlik axtarışında olduğu o nigahını tərk elədiyi Mr. Rochester'in yanında özünü yenidən tapır. Çox maraqlı məqamdır ki, mən qarşıdakı bu, deyirəm, yenidən o Türk ədəbiyyatındakı bunu axtaracağım. Çox maraqlı məqamdır ki, Çalır quşu əsəri ilə də eynilik təşkil edir. Biz orada da Fəridə obrazında eyni məqamı görürük ki, Anadolu məktəblərində o dərs deməyə gedir və eyni ilə yenə özünü kəmranda tapır, evinə geriyə qayıdır və özünü kəmranda tapır. Bu, mən düşünürəm ki, qadın tərbiyə romanının, belə deyərdim, bir motividir. Qadınlar xoşbəxtliyi yenə evində geriyə dönüşdə tapırlar. Düzdür, bunu mən gender fərqliliyi qoymaq istəmirəm. Kişi obrazlarında da, mifoloji qəhrəmanlarda da biz bunu görə bilərik, amma qadınlarda bu çox məxsusi bir şeydir. Məsəl üçün, kişi romanlarında daha çox uzaq ölkələrin səyahətləri var, qəhrəmanlıqlar var. Amma biz burada elə İngiltərənin içində onun etdiyi məcburi səyahətlərdən danışırıq. Biz bunu dırnaqarası səyahət adlandırırıq, sərgüzəşt adlandırırıq. Çünki müəllifin özü Charlotte Bronte də İngiltərədən çox da uzağa çıxa bilməyibdi və təcrübələrinin əsasında yalnız İngiltərənin daxilindəki sərgüzəştlərindən danışır Jane Eyre əsərində. Və biz burada Jane Eyre obrazı vasitəsilə onun necə ilk öncə uşaqlıqda onun daha çox biz
onun belə deyək, cəmiyyətə olan bir etirazı, sanki uşaqlıqdan ki o atasız, anasız qalmışdı, yetim qalmışdı, sanki bir cəmiyyətə qarşı onun bir kini var idi, bir içində bir kədəri, bir qüssəsi var idi və onu ətrafındakı bütün insanlara hiss elətdirirdi. Yavaş-yavaş o kamilləşmə, dinə sığınması ilə onun belə deyək, kamilləşməsini görürük ki biz. Burada artıq onun cəmiyyətlə barışığını görürük, ailə ilə barışığını görürük və bu da özünü müəyyən mənada Ceneyir romanında özünü bu formada kamilləşmə motivində göstərir. Mənim deyəcəklərim bu qədər. Mənim mövzumla bağlı mənə kimsə sual vermək istəyərsə buyursun. Təşəkkür eləyirəm Minnettarım. dinlədiyiniz üçün. Minnettarım. Çok sağ olun. Teşekkür Gülü Hanım. Hakikaten bana da çok maraklı oldu. Hem de ona göre maraklı oldu ki, elə özümden başlayayım. Ben ümumiyyətlə Charlotte Bronte yaratıcılığına o kadar tanış değilim. Sözüyle onun Jane Eyre romanından bana maraklıdır. Bu roman Azerbaycan Türkçesinde ya Türkçe Türkçesinde var mı? Tercüme Bəli, bəli. mi? Ne vaxt Bəli, tercüme? Knyaz müəllim. Evet. Ceneyir romanı göstərə də bilərəm. Azərbaycan dilinə Maraklıdır. də tərcümə olunubdur. Maraqlıdır. Charlotte Bronte Evet. və ən çox ingilis dilli ədəbiyyatlar arasında klassik qadın romanlar arasında ən çox oxunan əsərlərdən biridir Charlotte Bronte'nin əsəri. Hətta belə deyim mən sizə 19-cu əsrdə Fransız cəmiyyəti ilə ingilis cəmiyyəti arasında müəyyən mənada fərqlər var idi. Biraz müəyyən mənada ingilis cəmiyyəti konservativ dövlət olubdu. Konservativ xüsusiyyətlərə malik olubdu. Və Fransız qadınlarından fərqli olaraq İngiliz qadınlarında ailə bağları çox dərin olubdu. Özellikle xüsusən Kraliça Viktoriyanın hakimiyyəti illərində, məhz o Viktoriyan dönəmində belə deyim, onun qoyduğu tələblər əsasında qadınlar daha çox ailəyə, evə münasibətdə təsvir olunur əsərlərdə. Və burada da biz bu əsərdə də Charlotte Bronte'nin əsərində biz bunu görürük və xüsusən qeyd edeyim ki, Charlotte Bronte və onun bacıları ilk önce öz imzaları ilə əsərlərini verə bilməyiblər. Hətta belə deyim, Carrer Bell soyadı təxəllüsü ilə əsərlərini çap eləyiblər. Kişi soyadı ilə belə deyək, ilk üç bacı bir yerdə ilk öncə şeirlər toplusunu çap eləyiblər. Daha sonra hər birinin ayrı-ayrılıqda yaradıcılığını görürük. O cümlədən də Charlotte Bronte məhz bu əsərlə tanınıbdır. Teşekkürler. Ben de ben bildiğim budur ki o çok kısa ömür yaşayıp seyf edebilirimse. Bəli, Çok kısa ömür bəli. yaşayıp. Hiç 40 Evet. yaşına çatabilmeyibdi. Ay, sağ ol. O eseri kim tercüme edip neçen dilde çap olunup bakabilirsiniz mi onu zahmet olmasa? Əsər Azərbaycan dilində mən düşündüyüm bildiğim qədərinə Tercümesi var bu mı? çap olunub 2013-cü ildə. Amma mənim bildiğim qədərinə bundan öncə də var idi onun tərcüməsi. Amma mənim əlimdəki nəşr 2013-cü il Rusçadan tərcümə Nadir Bədəlovun İstedim ben onu tərcüməsi. sorsam ki o mənə elə gəlir ki orijinaldan tərcümə olunmamış əsər ola bilər. Rus dilinə deməli, vasitəçi dilinə tərcümə olunur. Amma arzu eləyək ki az elə ingilis dilindən tərcümə olunsun. Təşəkkür Bəli, ederim. Biz çünki Azərbaycan oxucuları Rəşad Nuri Güntəkinin yaradıcılığından, çalıbışı ilə çox yaxşı tanışdılar, filminə də baxıblar. Amma təbii ki kitab tamam başqadır. Və müqayisələriniz məni cəlb elədi və yəqin ki vaxt tapıb mən də onu oxuyaram inşallah. Təşəkkür Təşəkkür edirəm ederim. Knyaz müəllim. Mən Maraqlı qarşıdakı mövzudur. konfranslarda fikrim var ki, inşallah bu ikisini müqayisəli İnşallah. şəkildə verim. Çox Çok sağ olun. maraqlı olar. İnşallah. Teşekkür, uğurlar cansın. Teşekkür ederim. Hanım, çok Sağ sağ olun. olun. Teşekkür ederim. Teşekkür Teşekkür ederim. ederim. Çok sağ olun. Uğurlar dileyelim her birinize. Sağ olun. Teşekkür. İndi sırada mövzularımız çok maraqlıdır. Görünür kadınla bağlıdır. Aslında kişiler daha çok danışmalıydı. Kadınlar danışır. Eybi yok bu da olur. Afak Hanım da. Afak Hanım buyursun. Afak Hanım'ı bayağı təqdim eləmişdik. Növbə geldi Afak Hanım'a. Afak Hanım'ın da mövzusu çok maraqlıdır. Muasir Azerbaycan poeziyasında Qarabağ müharibəsi mövzusu motivləri. Baş Dövlət Universitetinin doktorantı Afak Hanım. Buyursun Afak Hanım. İlk öncə salamlayıram bütün konfrans iştirakçılarını və təşəkkürümü bildirirəm Türk dünyasına bizə belə bir şərait yaratdığına görə. Və mənim mövzum Qarabağa dair bədii ədəbiyyatın nəşri ənənələri tərtibatı redaktəsi adlı bir elmi araşdırmanın üzərində işləyirəm. Yəni tədqiqatda əsərlərin nəşri ənənələri, mətn tərtibatının xüsusiyyətləri, redaktə prinsipləri təhlil olunur. İş həm tarixi mədəni aspektləri, həm də müasir nəşr təcrübəsini əhatə edərək Qarabağ ədəbiyyatının qorunması və təbliği üçün praktiki tövsiyələr
təqdim edir araşdırmamda. Bugün konfransda iştirak elədiyim mövzunun adı isə müasir Azərbaycan şeirində Qarabağ zəfəri motivləri adlı bir başlıqla çıxış edəcəm. İlk öncə mən bildirmək istəyirəm ki, müstəqillik Azərbaycan Respublikası 2020-ci il təcavüzkar Ermənistana və onun havadarlarına qarşı apardığı vətən müharibəsindəki Qarabağ zəfəri ilə dünyaya sübut etdi ki, Türk dünyasında ən mübariz xalqlardan biridir. Və işğalçıları öz əzəli torpaqlarından qovmağa və ərazi bütövlüyümüzü bərpa etməyə qadir bir xalq olduğumuzu sübut elədik bütün dünyaya. Bu mübariz ruh çağdaş ədəbiyyatımızda da öz parlaq əksini tapır. Əgər Birinci Qarabağ müharibəsində qələmə alınan şeirlərin bir qismində məğlubiyyətdən, itirilmiş torpaqlardan, yəni vətən həsrətindən, kədərli ovqatlardan bəhs edilirdisə, İkinci Qarabağ müharibəsində artıq möhtəşəm zəfər, yəni artıq qələbə ruhunu xalqımızın məğrurluğunu və əsas aparıcı mövzuya çevirir. Müzəffər Ali Baş Komandan İlham Əliyevin sərkərdəliyi və rəşadətli ordumuzun əsgərləri və zabitlərimizin canı və qanı bahasına qazanılmış zəfər müasir tariximizə yəni qızıl hərflərlə həkk olundu. Və Qarabağ bölgəsi tarix boyunca ümumiyyətlə Azərbaycanın poeziya və musiqi beşiyi olmuşdu. Və bu qədim diyar çoxsaylı görkəmli şairlərin, alimlərin, tədqiqatçıların həmişə diqqət mərkəzində olmuşdu. Və Azərbaycan ədəbiyyatında da Qarabağ mövzusu xüsusi bir, yəni diqqətə layiq bir məqamda olmuşdu Azərbaycan Qarabağ mövzusu. Deməli, həm Birinci Qarabağ müharibəsində, həm də İkinci Qarabağ müharibəsi dövrlərini tərənnüm edən nəzm əsərləri arasında oxşar və fərqli cəhətlər özünü qabarıq şəkildə göstərir. Qarabağ mövzusunda qiymətli nəzm əsərlərini qələmə alan şairlərimizin sırasında Rəşid Faxralı, Knyaz Aslan, mənim hörmətli rəhbərim, Dəyanətli Osman, Dəyanət Osmanlı, Rafiq Hümmət, Rəfail İncəyurt, Zəki Bayram Yurtçu, Paşa Babakərli, Bahavuddin Səməd, Səidə Əliyeva və başqa müəlliflərin adlarını qeyd edə bilərik. Onlardan hər birinin Qarabağ mövzusunda yazdığı əsərlər ayrıca tədqiqat obyekti ola bilər. Lakin biz bugün vaxt azlığından və bir neçə şairlərimizin yazdığı əsərlərə toxunacağıq. İlk öncə şair publisist Rəşad Faxralının, yəni hərbi jurnalist kimi fəaliyyəti və ədəbi bədii yaradıcılığı ilə yəni Qarabağla sıx bağlıdır. İlk öncə bu haqda məlumat vermək istəyirəm sizə. Deməli, o 1990-cı illərin əvvəllərindən cəbhə bölgələrini qarış-qarış gəzib. Əgər əsgər zabitlərimizin barıt qoxulu döyüş yolu barədə reportajlar, məqalələr, o çeklər hazırlayıb, yəni şeirlər, poemalar yazıb. Onun yaradıcılığı gənc nəsil üçün vətənpərvərlik örnəyidir. Yəni cəngavərlik dərsliyi, mübarizə kitabıdır. Əminəm ki, onun ədəbi bədii irsi gələcəkdə də elmi tədqiqatlara cəlb olunacaq. Və şair Rəşid Faxralının Müzəffər Azərbaycan ordusunun zəfərini həsr etdiyi şeirdən bir parça təqdim etmək istəyirəm. Deməli, əsgərləşdi xalqın ruhu, yağılığı döyə döyə ilk gülləni atan düşmən təslim oldu son gülləyə. Çox üzr istəyirəm. Deməli, çağdaş poeziyamızda özünə məxsus dəsti xətti ilə fərqlənən şairlərimizin sırasında mən Knyaz Aslan elmi rəhbərini də təqdim etmək istəyirəm. Yəni onun da Qarabağa dair həm özü də Birinci Qarabağ müharibəsinin veteranıdır. Onun həm Birinci Qarabağa, həm də İkinci Qarabağa dair çox qiymətli əsərləri var və onun iki şeirini təqdim etmək istəyirəm mən sizə. Deməli, ilk şeiri onun Vətən torpağıyam, Vətən daşıyam şeiridir. Deməli, o Vətən müharibəsinin elə ilk günündə bunu qələmə almışdır. Şeir belə tərənnüm olunur. İrəli əsgərim, irəli ordum, çalın azadlığın səfər zənginə, nigaran da elim, əsirdir yurdum, zəfərlə başlayın hünər cənginə. İrəli əsgərim, irəli ordum misrası ilə şair burada Azərbaycanın silahlı qüvvələrinin düşmənə qarşı amansız savaşa səsləyir və
Vətənpərvər şair Knyaz Aslan Şuşa zəfərindən ilhamlanaraq yazdığı Sən Azadsan Əziz Şuşa şeiri də çox duyğulu bir şeirdi və ondan da bir misra təqdim etmək istəyirəm sizlərə. Sərkərdə əsker ərən, qarı düşmən pərən-pərən, millətimə qürur verən, toy büsatsan Əziz Şuşa, Sən Azadsan Əziz Şuşa. Və beləliklə növbəti şairi keçmək istəyirəm. Növbəti şairimiz isə deməli Qarabağ müharibəsində xalqımızın qazandığı böyük qələbəyə həsr olunmuş nəzm əsərləri ilə arasında yəni nəzm əsərləri yəni şair yazan şairlərdən birisi də Dəyanət Osmanlıdır. Dəyanət Osmanlının şeirləri özünəməxsusluğu ilə diqqət cəlb eləyir. Deməli şair qələmə aldığı şeirlərinin hər misrasında vətənə olan duyğularını, bağlılığını, sönməz sevgisindən bəhs edir. Mətin əsgər və zabitlərimizin fədakarlığı, qəhrəmanlıq dolu, yəni cəbhə yollarını göz önünə gətirir. Dəyanət Osmanlının Vətənin nəbzi vurur əsgər məzarlığında şeirindən bir nümunə sizə bildirmək istəyirəm, təqdim etmək istəyirəm. Ey Türkün yeni fatihi, hər vətən övladı əmrinlə ölməyə hazır. Sən vur dedikçə əskərinə kölgəsində kutsal bayrağın, sinəsində kutsal torpağın əsir yurtları qovuşdurur əzizinə. Dost düşmən içində bizə utanc gətirən günahımız yuyulur. Vətənin tarixində yeni vətən qurulur. Deməli şair vətən millət torpaq uğrunda döyüşə yollanan oğullarının önündə yəni məğrur dayanan düşməni darmadağın etmək üçün hər an hazır olan sərkərdələrimizin qalib obrazını yaradır. Növbəti şair haqqında məlumat vermək istəyirəm. Növbəti şairimiz isə Vaqif Bəhmənli. O da Azərbaycan zəfərinə həsr olmuş, yəni çox önəmli, çox qiymətli şeirlər, nəzm əsərləri təqdim etmişdi, qələmə almışdı. Və onun da bir şeirindən bir misra təqdim etmək istəyirəm. Yurda göz dikənin dərsini verdin, yolunu azanlar qorxdu gücündən. Vətənə qanım da halaldı dedin, məğrurluq boylandı igid içindən. Ey vətən əsgəri, vətən əsgəri. Və fikrimcə düşünürəm ki, son illərin zəfər duyğulu şeirləri bir neçə yəni cilddən ibarət antologiya kimi çap olunmalıdır. Son olaraq bu yəni tövsiyə olaraq bildirirəm və ədəbiyyatımıza bu antologiya ədəbiyyatımıza böyük bir ərmağan olar. Həmin antologiyada sonradan xarici dillərə, yəni çevrilib nəşr olunması, Azərbaycan zəfərinin dünyada təbliğ olunmasına, haqq savaşımızın yəni baş qəhrəmanı olan Azərbaycan xalqının vətən sevgisinin daha geniş miqyasda yayılmasına xidmət edəcəyinə əminəm. Təşəkkür edirəm mənə vaxt ayırdığınız üçün. Bu qədər. Çok sağ ol Hakan'ım. Teşekkür ederim maraqlı məruzə üçün. Buyurun. Hatta 30 yıl biz həsrətdən, bədbinlikdən yazmışdıq. Ama Qarabağ müharibəsi, İkinci Qarabağ savaşı zəfərlə bitəndən sonra artık xalqımız nikbin olqata köklənib ve bu mövzuda çoxlu əsərlər yazılır. Sen de çok maraqlı bir məruzə ilə çıxış edirsən. Doğrudan da Qarabağ zəfərinə həsr olunmuş həm poetik nümunələr həm nəsr nümunələri təhlil olunmalıdır, araşdırılmalıdır və onlar geniş şəkildə yayılmalıdır. Təşəkkür edirəm qısa müddət ərzində bəzi şairlərimizin şeirlərini burada təhlilə cəlb edə bildim. Uğurlar arzulayıram. Çox sağ olun. Sağ olun, çok teşekkürler. Sağ olun. Sizin sağlığı. Bizde sırada burada Ülviye Hanım burada görünür. Ben adları o kimin görünür onlar deyirəm. Ülviye Hanım buradadır mı? Ülviye Nağıyeva. Ali buradayım benim. Salam. Salam, hoş gördük. Hülya Hanım buyursun. Nahçıvan'dan koşulmuş, öyle misiniz? Benim. Buyurun. Buyurun, Evet. mevzu hakkında malumat verin, zahmet olmasa. Əvvəla bütün konferans iştirakçılarını salamlayıram. Konferansın Ərsiyə gəlməsində Elada xanıma, İçin müəllimə təşəkkürümü bildirirəm. Mövzum haqqında çıxış edeyim. Demək, mövzum pedaqoji təcrübəyə həsr olunubdur. Mövzumun adı pedaqoji təcrübə dövründə müəllimlik peşəsinə hazırlıq və bu dövrdə istifadə olunan əsas yanaşmalardan ibarətdir. Demək, pedaqoji təcrübə dövründə müəllimlik ixtisasında təhsil alan tələbələr üçün pedaqoji təcrübə çox əhəmiyyətli bir dövrdür. Bu dövrdə tələbələrin nəzər bilişləri praktik təcrübə ilə birləşir.
Pedagoji təcrübə müəllim hazırlığı prosesində nəzəri biliklərin real tədris mühitindən tətbiqini əsas mərhələsidir. Bu mərhələdə pedagoji bacarıqların inkişaf etdirilməsi, dərsin planlaşdırılması, şagirdlərlə effektiv ünsiyyət qurulması və qiymətləndirmə bacarıqlarının yaranması əsas xarakter daşıyır. Təcrübə müddətində tələbələr özlərinin seçdiyi fənn üzrə əsas bilik və bacarıqları inkişaf etdirir. Eyni zamanda sinif idarə etməni, pedagoji metodologiyanı, sinifin təşkilini üzərində işləyirlər. Təcrübənin əsas məqsədi ondan ibarətdir ki, nəzəri biliklər tətbiq olunur, pedagoji bacarıqları inkişaf etdirilir, müəllimlik şəxsiyyəti formalaşdırılır bu dövrdə, daim öyrənmək və inkişaf etmək əsas götürülür. Tələbələr dərslərdə öyrəndikləri nəzəri bilikləri həmçinin təcrübədə tətbiq edirlər və onlar real tədris mühitindən sınanaraq özlərini və onlarda olan bilikləri dərinləşdirirlər. Real tədris mühitində şagirdlərlə ünsiyyət qurma bacarığını inkişaf etdirirlər. Pedagoji bacarıqları inkişaf etdirən zaman onlar ders planlamanı, sinif idarə etməni, kommunikasiya bacarıqlarını inkişaf etdirirlər və qiymətləndirmə vasitələrindən düzgün istifadə etməyi öyrənmiş olurlar. Müəllimlik şəxsiyyətini formalaşdırdıqları zaman onlar peşə ilə bağlı şəxsiyyətlərini, pedagoji peşəyə olan tələbləri özlərində uyğunlaşdırırlar və bu da pedagoji təcrübənin mühüm problemlərindən biridir ki, onlar müəllimlik şəxsiyyətini inkişaf elətdirirlər. Daim öyrənmək və inkişaf etmək. Bu zaman tələbələr keçdikləri sınaq dərsləri zamanı öz geri dönüşlərini alırlar. Onlarda müəllimlər pedagoji təcrübədə onların nələri səhv etdiyini, nələri düz etdiyini, onların hansı zəif cəhətlərini gördüklərini və onun üzərində işləməli olduqlarını qeyd edirlər. Pedagoji təcrübə dövrü gələcək müəllimlərin peşəkar hazırlığını artıran mühüm bir mərhələdir. Eyni zamanda onlar peşəkar şəxsiyyətini formalaşdırır, müxtəlif pedagoji situasiyalarda çevik qərarlar verməsini formalaşdırır çevik qərar vermə bacarığını onlarda üzə çıxarır. Əsasən, pedagoji təcrübə dövrü ilə tələbələr daha güclü pedagoji bilik və bacarıqları mənimsəyirlər və təhsil sisteminə daha yaxşı müəllim kimi yetişib daxil olurlar. Pedagoji təcrübəyə bir sıra yanaşmalar vardır ki, onlardan mən bir neçəsini öz tədqiqatım zamanı araşdırmışam və qeyd edeyim. Bunlardan reflektiv yanaşmanı qeyd eləyə bilərəm ki, tələbələr öz təcrübələri zamanı keçdikləri bu yolda keçdikləri pedagoji təcrübəyə baxış keçirirlər və tədris prosesində hansı sahələrdə inkişaf etməli olduqlarını müəyyənləşdirirlər. Buna da həmçinin onların öz metodistləri, yaxud da ki onları demək pedagoglar, psixoloqların köməyi ilə müəyyənləşdirib aradan qaldırırlar. Reflektiv yanaşma şagirdlərin motivasiyasını artırmağa daha çox kömək eləyir. Daha sonra konstruktiv yanaşma vardır ki, bu yanaşmada tədris prosesində şagirdlər bilikləri yalnız qəbul etmir, həm də onlara aktiv şəkildə mənalar verirlər. Müəllimlər tələbələri öz öyrənmə proseslərini araşdırmağa, müşahidələr aparmağa, nəticələr çıxarmağa təşviq edirlər. Əməkdaşlıq yanaşması vardır ki, bu yanaşma zamanı tələbələr qrup şəklində işləyirlər və bir-birlərinin fikirlərindən faydalanaraq bir-birlərindən nələrisə öyrənirlər. Daha sonra differensial yanaşma vardır ki, burada fərqli öyrənmə tərzləri və bacarıq səviyyələrinə malik olan şagirdlərə fərdi yanaşma təklif olunur. Daha sonra problem yönümlü yanaşma vardır ki, bu zaman demək tələbələr hər hansı yaranmış problemləri aradan qaldırmağı və onların həlli bacarığına yiyələnməyə nail olurlar. Layihə əsaslı yanaşma vardır ki, bu zaman tələbələr
uzun müddətli layihələrlə cəlb olunurlar. Layihələr əsasında onlar əldə etdikləri bilikləri dərindən mənimsəyirlər və daha çox araşdırmağa, yaradıcı işlər ortaya qoymağa imkan yaranır. Rəqəmsal yanaşma vardır ki, müasir dövrdə rəqəmsal yanaşma, təlim yanaşması, dərs prosesində texnoloji vasitələrdən daha çox istifadə olunmasına səbəb yaradır və bu da hazırki dövrümüzdə çox mühüm məsələlərdən biridir. Mənim araşdırdığım bu yanaşmalar müəllimlər tərəfindən tələbələrə öyrədilir və tələbələr də pedaqoji təcrübə dövründə həyata keçirirlər. Bu tələbələr, demək, bu yanaşmaların dərs zamanı, bu yanaşmaların hər birindən yaxud da lazım olarsa, dərs şəraiti əl verərsə, bir neçəsindən dərs zamanı istifadə edə bilərlər. Diqqətinizə görə minnətdaram. Sualınız varsa cavablaya Teşekkürler bilərəm. Ülviye Hanım. Minnettarım. Çok aktual bir meseledi. Bu təlim terbiye sahesinde pedagogikanın vaktiyle sınavdan geçirmiş çoxlu metodlar var, kanunlar var. Ama dövr değiştiğine göre onların bazıları təkmilləşdirmə tələb edir. Xüsusilə ümumtəhsil orta məktəblərində sizin dediğiniz o yanaşmalar təkmilləşməlidir. Müasir dövrün tələblərinə uyğunlaşdırılmalıdır. Çünkü ümumtəhsil orta məktəblərindəki o pedagoji yanaşma sonradan ondan yüksek seviyede olan orta ixtisas məktəblərinə, ali məktəblərinə gəlir və orada buraxılan səhvlər bu tərəfdə özünü göstərir. Ona görə çalışmaq lazımdır ki, bu pedaqoji yanaşma hər zaman uyğun olsun. Elmi şəkildə əsaslandırılsın. Minnətdaram, yaxşı ümumiləşdirmə aparmışsınız. Xüsusilə müasir dövrdən dediyiniz də xoşum gəldi, yaxşıydı. Təşəkkür edirəm. Çox Çok sağ olun. sağ olun. Gülis Minnettarım. Hanım, sözünüz var idi mı sizin Ülviye Yok, Hanım? dikkatle dinleyeceğim. Təcrübəli pedagog kimi. Minnettarım. Hanımımız danışdıqça yadımıza düşür. Biz özümüz de bir Ve 10-15 ilə yaxın orta məktəblərdə tələbələri pedagoji təcrübə yaparmışıq. görürsünüz, ona göre dedim. Teşekkür ederim Knez Hanım. İnanırsınız bu pedagoji təcrübədə olmaları tələbələrə nə qədər kömək eləyir. Yəni Evet. müəllimlər, direktor, məktəbin direktoru, direktor müavini və müəllimlər imkan yaradırlar ki, tələbələr birbaşa özləri dərslərini keçsinlər. Evet. Yəni heç bir müdaxilə etmirlər. Tələbələr düzdür, ilk dəfə dərslərə girəndə çox həyəcanlı olurlar. Amma o bir ayın, 2 ayın, bəzən də 3 ayın sonunda valla mən deyərdim ki, təkmilləşmiş bir müəllim olaraq, yəni gələcəkdə çox çox yaxşı Təcrübənin şeydir əhəmiyyəti. pedaqoji Bəli. təcrübə. Bəli. Bəli, pedaqoji təcrübənin əhəmiyyəti çox böyükdür. Minnətdaram, təşəkkür Teşekkür edirəm. ederim. Sağ olun. Ülviyə Çok Hanım'a teşekkürler. sağ olun. Sözde Sağ olun. bir gözəl xanımımız var ama adı burada qeyd olunmuyor. Əkbər yazılıbdır. Siz zəhmət olmasa deyin, ben burada programda tapım. Nurlanədir. Salam müəllimlər. Lale. Nurlanə Məmmədova. Nurlanə Məmmədova. Bəli. Hər birinizi Ha, salamlayıram. buyurun, buyurun, zahmet olmasın. Üçüncü mövzum, deməli, müəllim hazırlığında peşəkarlıq və səriştəliyin nəzərə alınması yollarıdır. Buyurun. Deməli, müasir təhsil sisteminin inkişafı müəllimlərin hazırlığının keyfiyyətindən asılıdır. Bu məqalədə vurgulanan peşəkarlıq və səriştəlik müəllimlərin effektiv fəaliyyət göstərə bilməsi üçün zəruri şərtlərdəndir. Peşəkarlıq müəllimin dərin biliklərə müvafiq tədris metodlarına sahib olmasını tələb edir. Məsələn, müəllim yalnız nəzəri biliklərlə deyil, həmçinin sinifdə aparılan praktik vəziyyəti idarə etmək bacarığına da malik olmalıdır. Bu isə müəllimlərin tədris prosesində çoğunluğu daha da dinamik və adaptativ eləyir. Demək, səriştəli yanaşma İnsan müasir dövrdə daha geniş mənada istifadə olunur. O, müəllimlərin sadəcə fən bilikləriyle məhdudlaşmasını, yəni eyni zamanda texnoloji yenilikləri tətbiq edərkən tədris prosesinin modernləşməsini, müxtəlif sahələrdə təhsil mühitlərinə adaptasiya olunmasını tələb edir. Müəllimlər təlimdə texnologiyadan, yeni metodikalardan və yeni fərdi yanaşmalardan istifadə etməklə təhsilin daha da əlçatan və effektiv olmasını təmin etməlidirlər. Həmçinin praktikada və ömür boyu öyrənmə prosesini xüsusi diqqət çəkir. Praktik təlim müəllimlərdə sinifdə şagirdlərlə daha səmərəli iş aparmaq və müxtəlif tədris metodlarını tətbiq etmək imkanı verir. Davamlı və peşəkar inkişaf isə müəllimlərin tədris metodikalarını yeniləmək və yeni təlim texnologiyalarından istifadəni mənimsəmək imkanlarını artırır. Təhsil sistemində
Müəllimin rolu təkcə bilik ötürən deyil, həm də şagirdlərin formalaşmasına kömək edən bir bələdçi kimi dəyərləndirilməlidir. Müəllim hazırlığında peşəkarlıq və səriştəlilik anlayışının əhəmiyyətini artmaqdadır. Peşəkar müəllim sinifdə qarşıya çıxan bir vəziyyəti dərin bir pedaqoji düşüncə ilə qiymətləndirməməli və onun həlli üçün ən uyğun təlim metodunu seçməlidir. Məsələn, şagirdlərin motivasiyasının azalması ilə qarşılaşdıqda müəllim dərsin formalaşması üçün formalaşmasını dəyişərək maraqlı bir fəaliyyət təqdim edə bilər və ya fərdi tədris ehtiyaclarına malik şagirdlərlə fərqli yanaşmalar tətbiq edərək onların tədris prosesində daha fəal şəkildə cəlb olunmasını təmin edə bilər. Bütün bu fəaliyyətlər müəllimin peşəkarlığını və yaradıcılığını əks etdirir. Buna görə də pedaqoji peşəkarlıq və yalnız nəzəri biliklərə malik deyil, həm də biliklərin praktikada düzgün və məqsədyönlü şəkildə tətbiqini özünü göstərir. Pedaqoji fəaliyyətin genişlənməsi və yeniliklər zənginləşməsi müəllimlərin peşəkarlıq səviyyəsini artırmaq və inkişaf etdirmək üçün əlverişli mühit yaradır. Müəllimlərin fəaliyyət sferasının genişlənməsi onların qarşısında yeni vəzifələr, çağırışlar və imkanlar yaradır. Bu dəyişikliklər müəllimlərin öz bacarıqlarını inkişaf etdirmək və yeni keyfiyyətlər qazanmaq üçün daha çox imkanlar olduğunu nümayiş etdirirlər. Bu səbəbdən də bu mövzunun araşdırılması müasir təhsil sisteminin daha da səmərəli və effektiv olmasını təmin edir. Beləliklə, peşəkarlıq və səriştəlilik pedaqoji prosesinin tamlığını təmin edən mühüm faktorlar arasındadır. Bu keyfiyyətlər müəllimin dərsi biliklərin çatdırılması kimi deyil, hər tərəfli inkişafını təmin etdiyi bir proses kimi görməsinə kömək edir. Tamlıq anlayışı burada pedaqoji prosesin hər bir komponentinin harmonik şəkildə qurulması, müəllim-şagird münasibətlərinin sağlam və məhsuldar olması, tədris mühitinin öyrənilməsi, stimul verən bir mühit kimi formalaşmalıdır. Bu, şagirdlərin təhsil prosesində daha dərin maraq göstərməsinə və onun biliklərinin daha da inkişafına şərait yaradır. Eyni zamanda şəxsiyyət yönümlülük, təhsilin insanın fərdi inkişafına yönəlik olması təmin edir. Müasir təhsil sistemində hər bir şagirdin fərdi xüsusiyyətləri, maraqları və bacarıqları nəzərə alınaraq təlim prosesi kimi təşkil edilməlidir. Peşəkar və səriştəli müəllimlər şagirdlərin təhsil ehtiyaclarını düzgün qiymətləndirməli və onların maraqlarına uyğun metod və yanaşmaları seçməlidirlər. Bu, şagirdlərin dərs prosesində maraqlı və fəal cəlb olmasına kömək edir. Onların təfəkkürünün, şəxsiyyətinin daha da kompleks və dərin inkişafını təmin edir. Dedik ki, təhsildə nəticə yönümlülük həm müəllimin, həm də şagirdin fəaliyyəti üçün əsas motivasiya mənbəyidir. Nəticələrə yönəlik yanaşma ilə bu prosesdəki məqsədləri aydın şəkildə müəyyən olunması və bu məqsədlərə çatmaq üçün konkret addımlar atılması deməkdir. Peşəkar və səriştəli müəllimlər dərs prosesini təşkil edərkən aydın və real hədəflər qoymalıdırlar. Bu hədəflərə çatmaq üçün tədris metodlarını fərdiləşdirir və şagirdlərin inkişafını daim izləyir. Müəllimlərin peşəkarlığı və səriştəliliyi nəticə yönümlü yanaşma daha səmərəli və məhsuldar edir. Nəticə yönümlülük həmçinin şagirdlərin təlim nəticələrinin obyektiv qiymətləndirilməsinə və onların inkişaf izləməsinə yönəlir. Peşəkar müəllimlərin şagirdlərin bilik səviyyələrini və öyrənmə sürətlərini diqqətlə izləyir. Bu nəticələrə əsasən təlim prosesini tənzimləyir. Bu yanaşma müəllimdə daha çeviş və səmərəli şəkildə fəaliyyət göstərməyə və təhsil prosesini inkişaf etdirməyə imkan verir. Müxtəlif situasiyalarda və bu bilik bacarıqlar vaxtında və yerində yaradıcı şəkildə istifadə edə bilmək isə pedaqoji peşəkarlığın əsas əlamətləri kimi önə çıxır. Müəllim yalnız standart tədris metodlarına və prosedurlara riayət etmək kifayətlənməməli, eyni zamanda tədris prosesində yaranan problemlərə çevik yanaşmalı, şagirdlərin fərdi ehtiyaclarını və xüsusiyyətlərini nəzərə alaraq müxtəlif yaradıcı həll yolları tapmalıdırlar. Müəllimlərin peşəkarlıq səviyyəsinin artırılması onların şəxsi inkişafına deyil, eyni zamanda təhsil sisteminin keyfiyyətlərinə də müsbət təsir göstərir. Müəllimlərin yeni keyfiyyət qazanması, onlarda pedaqoji fəaliyyətin müxtəlif aspektlərini daha dərin anlamağa, şagirdlərin ehtiyaclarını və daha yaxşı qarşılamağa tədris prosesini daha effektiv təşkil etməyə kömək edir. Nəticədə bu keyfiyyətlər müəllimlərin peşəkarlığını da dərinləşdirir və onlardakı pedaqoji fəaliyyətin daha mükəmməl və səmərəlidir. Müasir dövrdə texnologiyanın sürətli və inkişafı müəllimlərin tədris metodlarında yeniliklər gətirmişdir. Məsələn, internet, multimedia alətləri və təhsil proqramları müəllimlərin dərs prosesini daha da interaktiv və cəlbedici əlçatan etməsinə imkan tanıyır. Bu alətlər müəllimlərə dərs materialını daha effektiv şəkildə təqdim etmək, şagirdlərin diqqətini çəkmək və öyrənməni stimullaşdırmaq üçün müxtəlif yollar təqdim edir. E-learning platformalarında və virtual sinif otaqlarında müəllimlərin müasir tədrisində metodları tətbiq edərkən kömək edir. Müəllim şagirdlərin psixoloji sağlamlığına, emosional
intellektinə və sosial bacarıqlarına dəstək vermək üçün strategiyalar tətbiq etməli və onların stresslə başa çıxmalarında bu bacarıqları inkişaf etdirməyə kömək etməlidir. Bu yanaşma müəllimlərdə şagirdlə daha yaxın münasibət qurmasına və onların fərdi inkişafına dəstək olmasına imkan yaradır. Deməli, gələcək müəllimlərimizin peşə hazırlığının formalaşmasında pedaqogika və psixologiya fənlərinin rolu da əhəmiyyətli dərəcədədir. Bu iki sahədə müəllimlərin peşəkar sahəsindəki şagirdlərin daha effektiv şəkildə öyrənməsinə və dəstək olan müəllimlər təhsil sisteminin əsas sütunlarını təşkil edirlər. Pedaqogika təhsili nəzəri və praktik əsaslarını öyrənən bir sahədir. Müəllim pedaqogika vasitəsilə aşağıdakıları öyrənir. Deməli, müxtəlif tədris metodlarını öyrənmək müəllimlərdə dərslərə daha cəlb edici və effektiv şəkildə təqdim etməyə kömək edir. Onların şagirdlərinin ehtiyaclarını uyğun tədris yanaşmalarını seçə bilir. Pedaqogika fənni dərs planlarının hazırlanması və həyata keçirilməsi proseslərini əhatə edir. Müəllimlərin müvafiq məqsəd və tapşırıqları müəyyən etməsi, resursları seçməsi və dərs prosesinin strateji qanunlarına uyğun öyrənirlər. Pedaqogika müəllimlərlə şagirdlərin inkişafını izləmək, onların zəif və güclü tərəflərini müəyyən etmək və onlara uyğun yanaşmalar seçməkdən ibarətdir. Dedik ki, müəllimlər psixologiya vasitəsilə şagirdlərin inkişaf mərhələlərini, motivasiyalarını və öyrənmə proseslərini anlamaq imkanı qazanırlar. Bu bilik müəllimlərin şagirdlərin fərdi ehtiyaclarını qarşılamağa, onlara öyrənmə mühitini yaxşılaşdırmağa kömək edir. Eynən müəllimlər psixologiya sahəsində şagirdlərin emosional inkişafını anlamaq, onlara dəstək vermək üçün lazım olan bilgiləri əldə edir. Bu şagirdlərin özünü ifadə etmələrinə, daha sağlam bir mühitdə yaranmasına kömək edir. Eyni zamanda pedaqoji peşənin yaradıcı xarakteri, müəllimlərin işinin təkcə bilik ötürülməsindən ibarət olmadığını, eyni zamanda şəxsiyyətin bacarıqlarının yaradıcılığını və əhatə etdiyini vurğular. Müəllim dərs prosesində və sinif mühitində qarşılaşdıqları müxtəlif çətinlikləri yaradıcılıqla həll etməyə çalışır. Bu yalnız planları ilə bağlı deyil, eyni zamanda şagirdlərin sosial və emosional məsələləri də asılıdır. Yaradıcı müəllimlər ənənəvi tədris metodlarını yeniləşdirərək, zənginləşdirərək dərsləri daha maraqlı və təsirli edir. Bu onlar məsələyə layihə əsaslı öyrənmə, korporativ öyrənmə və tədqiqat metodları ilə bağlı şagirdlərin fəal iştirakını təmin edirlər. Müəllimlər peşə hazırlığını artırmaq məqsədilə hazırlaşmış müasir təhsil proqramları onların bilik bacarıqlarını inkişaf etdirmək üçün əhəmiyyətli rol oynayır. Müəllimlər bir-biriyle təcrübə mübadiləsi aparmaları onların peşəkar inkişafına töhfə verən effektiv bir metoddur. Mentorluq proqramları, seminarlar, konferanslar vs. müəllimlərin digər uğurlu təcrübələrini öyrənən və yeni metodlar, yanaşmalarla tanış ola bilərlər. Diqqətinizə görə çox sağ olun. Təşəkkürlər Nurlanə xanım, minnətdaram qısa müddət ərzində bu məsələləri bizə çatdıra bildin. Deməli, peşəkarlıq, səriştə, Bəli. acıqlıq, dünya görüşü, savad hamısı birləşəndə müəllimin Bəli. peşəsi kazan, peşəkarlıq səviyyəsi yüksək olur və tələbələrə daha çox şey öyrədə bilir. Xüsusilə düz vurğuladınız ki, bugünkü şagirdlərlə işləmək çox çətindir. Əvvəlki dövrlərə nisbətən indi Bəli. şagirdlər daha tələbkardırlar. Çünki onlar müasir texnologiyaların köməyindən Bəli. verdiği biliklerden əlavə bilikler de öğrenebilirler ve ona göre onların Bəli. sualları daha çox olur. Teşekkür ederim. Çok Minnettarım. sağ olun. Uğurlu Minnettarım. olsun. Sağ Sağ olun. olun. Burada başka bizi gözleyen var mı? Çıkış eləmək isteyen var mı? Burada olabilir görünmesin. Çıkış eləyenlerin her birine teşekkürler. Bence hiç kesi yoktu burada. Növbe gözleyen yoktu. Her birinize teşekkür ederim. Çıkışlar var olun. Teşekkür. Her öz mevzusu barədə çok güzel məlumatlar verdi. Ona göre bizim simpozimizin bu hisseleri çok maraqlı alındı. Elada hanımı salamlayırıq. Elada hanım burada gördüm. Teşekkür edirik bizim. Mən sizə təşəkkür edirəm, hamınıza təşəkkür edirəm ki, konfransı biraz canlı keçirə bildik. Bəli. Məlumat üçün bildirmək istəyirəm ki, inşallah ikinci gün sertifikatlar saytda olacaq. İnşallah. Amma jurnal yəqin ki, üzümüzə gələn bazar günü saytda yerləşdiriləcək. Niyə? Çünki birinci gün biz konferans keçiriləndən sonra biz nazirliyə göndəririk ISBN-i almaq üçün və ISBN-i alandan sonra jurnalı saytda yerləşdiririk və onu da bildirmək istəyirəm ki, jurnalın sonunda
Yəni proqramı ayrıca atmayacağım qrupa nəyə görə? Çünki jurnalın sonunda proqram artıq olur, öz yerini tapır. Və adətən proqram yalnız deməli türklər üçün nəzərdə tutulub. Nəyə görə? Çünki buranın yökü, yəni AK burada yök adlanır. Buranın yökü proqramı tələb edir. Azərbaycanda AK hələ proqramı tələb etmir. Yəni proqram sadəcə olaraq bilək ki, kimlər iştirak eləmişdi, kimlər iştirak eləməmişdi. Amma hər ehtimala qarşı jurnalın sonunda proqram olacaq. Yəni orada baxa bilərsiniz. Yenə təkrar edirəm. İkinci gün axşam saytda yerləşdiriləcək sertifikatlar, moderatorların diplomları, jurnal isə bazar günü veriləcək inşallah. İnşallah. Sizin hamınıza çox sağ ol deyirəm, uğurlar Tamam. arzulayıram və ümidvaram ki görüşəcəyik növbəti konfranslarda. Sağ olun, İnşallah. var Çok olun. sağ olun, var olun. Size Amin. çok eziyet çekirsiniz. Size de ayrıca teşekkürler iştirakçılar adından. Size de İlçin Müəllimə de dostlarımızın adından. Var olun. Sağ olun, uğurlar arzulayın. Çok sağ olun, Tamam. minnettarım. Sağ olun. Çok sağ olun. Sağ olun. Knyaz müəllim. Beli. Elə da xanıma da təşəkkür bildiririk. Sizə də çox gözəl Çok sağ olun. apardığınıza görə bu tədbiri yaxşı bəli sədrilik Teşekkür. elədiyinizə görə sizə də bir iştirakçı kimi təşəkkürümü bildirirəm Var və olun. iştirakçılara da uğurlar arzulayıram. Var olun. Mevzeslerimiz çok seviyelikler. Ona göre güzel mevzeler oldu. Her birinize teşekkürler. Var olun. İnşallah görüşeriz. Növbəti konferanslarda, simpozyumlarda. Her birinize uğurlar. Sağ olun. İnşallah. Sağ olun. Sağ olun. Bugün kadın bayramı dersinde. Ona göre sizi Sağ tebrik edeyim. Uğurlar arzuluyorum. olun. Çok Sizler sağ olun. kadınlardan Sağ gelir, olun. hanımlardan. Var olun. Sağ olun. Can Sağ sağlığı. olun. Sizden bahsedin. Selam. Çok sağ olun. Var Sağ olun. olun. Sağ olun.